Hər vaxtınız xeyir olsun, hər vaxtınız xeyir olsun. Gəl danışın, xüsusi buraxılışı bayram günündə görüşümüzə gəldi. Bu gündə xüsusi bir buraxılışımız var dediyimiz kimi. Möhtəşəm qonaqlarımız var. O cümlədən Sevci evi uşaq sığınacağında olan balalar buradadır. Gəlin onları alqışlayaq, onların da bayramını, bizi izləyən tamaşaçıların da bayramını təbrik edirik. Möhtəşəm bir efir sizi gözləyir. Görürsünüz, bax bu dekor haqqında da danışacağıq. Və burada artıq işlər başlayıb, işlər başlayıb. Maşallah, maşallah. Artıq hazırlamışsınız, Vəfa xanım. Aha, bu belə, bu indi nə yayması sayılır bu? Qarabağ. El eləyin ki, sonra bizə Instagramda yazmasınlar ki, belə Qarabağ yayması olun. Mikrofona. Aha. Bayramınız mübarək olsun. Gözəl gündə, bu bahar təravətli gündə hər birinizi salamlayıram. Qarabağ yaymasıdır, amma Qarabağ yuxası biraz böyük olur. Amma təbii ki, studiya olduğuna görə bir balaca yığcam şəkildə. İnşallah, danışacaq. Xüsusi qonağımız var. Xüsusi qonağımız var, indi dəvət eləyəcək, çox möhtəşəm bir efir, bəli, çox möhtəşəm bir efir tamaşaçılarımızı gözləyir və mən demişdim ki, Instagramda yazılan təbrik mesajlarını da adətən də ölkə xaricindən gələn mesajlarda səsləndirəcək. Vahid müəllim də buradadır, Mirzə müəllim də buradadır, digər qonaqlarımız da buradadır, Agil müəllim buradadır, Ləvənci ilə gəlib, indi tapa bilsək orada əgər Ləvənci salamat qalıbsa. Danışacaq, gözünüz bizdə olsun, amma... Çox möhtəşəm bir qonağımız var. Çox, çox, çox möhtəşəm. Bu gün ifaları ilə sevilən, zəngin olan mahnısı gəlsin, biləcəksiniz kimdən gedir söhbət. Eşləyək.
Alqışlar, Mətanət xanım, xoş gəlmisiniz. Hoş bayramınız mübarək olsun. Təbrik edək, sonra əyləşəcəyik kənd sayağı. İnan ki, inan. Aha. Bəlkə neçə ildir bu cür mən belə sevinməmişdim. Bax, Allah haqqı. Alqışlayaq komandamızı, alqışlayaq space-i. Bilirsiniz, burada o qədər gözəl bir belə doğmalıq hiss elədim. O qədər gözəl bir istilik, belə millilik hiss elədim burada. Nə gözəl doğrudan da belə studiyanı belə bəzəmişdir. Təşəkkür edirəm. Görür, orada çörək pişirir, orada qutab eləyir, burada körpə uşaqlar. Orada gözəl, nə gözəl. Deyirəm ki, bu sizin layihənin adı Gəl Danışdı. Gəl Danışdı. Doğrudan da adam burada necə bir dərdini danışmasın, sevincini bölməsin. Gözəl. Problemlərini bölməsin. Görürsünüz, halal olsun sizə. Mən sizi təbrik eləyirəm, sizə halal olsun. Mən çox izləyirəm, Amir, səni təbrik eləyirəm. Sənin kimi gənc jurnalistləri, bax, bu cürünə savadlı jurnalistlərimizi, aparıcılarımızı görəndə, bax, xalqa, insanlara bu cür xeyir vermək lazımdır. Görün, siz nə qədər sahibsiz uşaqları öz eşitliyimə görə ən çox bu sizin layihədə. Bəli, biz, bax, Könül xanım gel, bax, həmin sınacağın rəhbəri. Atılmış uşaqlara, sahibsiz uşaqlara sahib çıxırsınız. Görsün, sizi tanıyırlar artıq bizi. Görsün, bir də mən baxıram, baxıram, izləyirəm. Və bir də həm kriminal məsələləri, problemləri açırsınız, açılmayan kriminalları açırsınız. Həm də sosial, halal olsun sizə. Bu sizin özünüzün layihənizdir. Aparıcı da. Həm spesin, həm də layihə rəhbəri sizsiniz. Təbii, təbii. Halal olsun, təbrik eləyirəm sizi. Təşəkkür, təşəkkür. Mətanət xanım, əyləşək, bax, görürsün, bax. Ay, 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 görsün nə gözəl yer. Oradan eləşə bilirik mi? Hə, oturaraq, oturaraq. Rahatına, rahat olun. Xüsusi olaraq, hadi. Son zamanlar bir az çəkim artdığına görə. Heç nə olmaz. Çəkim, bir az oturub dura bilmirəm. Əyləşin. Ay, maşallah. Yaxşı qutardıq. Bu mahnı. Əladır, ləzzət elədi mənə. Alqışlayaq bir daha, alqışlayaq, alqışlayaq. Çox xoşuma gəldi. Bu mahnını mən çox sevirəm. Bax, başlar başlamaz istədim bu mahnını. Hələ bilmək olmaz, axıra yaxın bəlkə bir də qulaq astıq. Allah qoysa. Çünki möhtəşəm ifadır. Nə zaman yazılmışdı bu mahnı? Bu mahnı haradasa, haradasa bir deyim ki, bir 20 ilin mahnısıdır. Ay, maşallah. 20 ildir ki bu mahnı sevilir. Dəyişməyən mahnılar var. Səsləri də studiyaya verək, dostlar. Mətanət xanımın bu mahnısı ASTV-də o vaxtı səslənirdi. Bizim səadət proqramı vardı, qadınlar üçün səadət proqramı. Mətanət xanım da həməşə o verilişdə bizim qonağımız olardı və bu mahnı da o vaxtdan sevilirdi. Həm də bunu, axı qadınlar çiçəkdilər sizin kimi gözəl çiçəklər. Azərbaycan qadınları, eşq olsun sizlərə. Azərbaycan analarını buradan salamlayırıq. Şəhid analarımızı buradan salamlayırıq. Onların bayramını təbrik eləyirik. Düzdür, onlar üçün bayram. Allah rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Allah qazilərimizə can sağlığı versin. Şükür olsun ki, biz Qarabağımızdayıq. Şükür olsun ki, biz Şuşamızdayıq. Allaha min şükür. Şükür Allaha. Şükür, doğrudan da qan tökmədən torpağı mümkün deyil almaq. Torpaq onda torpaq uğrunda qan tökülürsə deməli o torpaqdır. Vahid müəllimi də tanıyırıq da. Vahid müəllim, götürün bir mikrofonu, qədəş-qədəş oturmuşsunuz. Tanımadım, heç Vahid müəllim. Pullu olacaq, deyim ki, anlı olacaq. Teatrda yəqin maaşını artıracaq. Pullanmağın mənası yoxdur. Bundan sonra pullanmaq elə bir tullanmaq kimi bir şeydir. Niyə Vahid müəllim? Çünki nə mənası var? Hər şey bu dünyada pul döyür. Aha. Bəli. Bu dünyada hər şey pul deyil, amin. Yadında saxla. Yox, heç nə. Xoşbəxtliyi tutmaq lazımdır, yoxsa özü gəlib çatacaq. Bir dəfə soruşmuşdum sizdən. Xoşbəxtliyi ağılla kəşf eləmək lazımdır. Ağılla kəşf eləmək lazımdır. Özü gəlib tapır. Özü çox çətin hallarda gəlib tapır. Mətanət xanım gəlib tapır mı? Çünki, niyə? Sən xoşbəxtliyi eləyirsən, amma tək deyil, olmadığıma görə. Kimsə sənə maneçilik törədəndə o xoşbəxtlilik gəlib çıxmır. Mən düzgün başa. Ona görə də bu xoşbəxtlilik başqa şeydir. Özdə xoşbəxtlilik anlardır. Vahid qadın, mən həmişə sizin bizim gözəl aktyorumuz, gözəl bizim xalq artistimiz. Əməkdar, inşallah. Bax, yəqin olacaqsınız inşallah. Mirzə müəllim, sizi də salamlayıram. Mən də salamlayıram sizi. Bizim əziz aktyorlarımız. Hamısını, aktyorlarımızı sözlərinə qoşuluram mən. Mətanət xanım, biz sizi çox istəyirik. Mən də sizi çox istəyirəm. Sizin səsinizə heyranıq biz. Can, çox sağ olun. Xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Vahid bəyək sənin sözün vardı. Deyirdin ki,
insan. Əgər sən ağıllı olsun, sən demirəm, ümumiyyətlə hamısı ağıllı olsa, ümumiyyətlə hamısı ağıllı olsa onu pul da tapar, xoşbəxtliyi tapar. Hətta başqa-başqa ürəyində olan işlərin hamısını yerinə yetirərsən. Yəni, əsas məsələ insanın ağıllı olmasıdır, düşüncəli olmasıdır. Mirzə, mərifətli olmasıdır. Sən məndən yaşda böyüksən, sən ağıllı olanda ətrafında bicəngənələr çox olur. Yadında saxla. Necə gözəl danışırsınız. Sən mənim yanında, gün başa çıxınən. Ağıl olan yanında dəlilər də olar da. Bu mümkünsüzdür. Deyir ki, deyir ki, ağıllıvız kimdir, deyir, qabaqda gedən zəncirli. Ağıllıvız kimdir, deyir, qabaqda gedən. Hələ belə bir piyes də var, ağıllar və dəlilər. O kimin ki yazıblar, bizim ki yazıblar da, insanlar ki yazıblar da. Bir dənə o ağılçı mənmə, onu çox düşünmüşəm, elə gözəl bir mövzunu açdınız ki. İnsan deyir ki, ay filan, ay Allah, kaş vaxtında, ay Allah, kaş bunu mən eləməyəydim, ay ağılım olmadı, kaş bunu eləməyəydim, kaş. O kaşlar hamının həyatında var. Elə bir insan yoxdur ki, onun həyatında kaşlar olmasın. İnanırsınız, bilsiniz necə, Allah deyir ki, mən o insana, ağıl da bir böyük bir sərvətdir. Demirəm, indi bir var ifləmə dəli, Allah göstərməsin. Amma adam var ki, çox ağıllıdır da, belə heç səhv eləmir. Onlar seçilmiş insanlardır. Yəni, Allah deyir ki, mən o insana ki, ağıl vermişəm, ona daha nə verməmişəm ki. Bax, o da hər insana qismət olmur, ha. Ağıl hər adama qismət olmaz. Mikrofonlar var orada. Elə bir ağılsız hərəkət eləyirsən ki, onu ömrü boyu özə deyirsən, mən ağılım. Ümumiyyətcə, səhv eləməyən bir insan var mı? Səhv eləməyən insan var həyatda. Yoxdur da, mən onu deyirəm. Yoxdur elə bir insan. Burada başqa şey var. Buyurun. Daha maraqlı bir söhbətimiz. Dəlliyin arasında bir caddım var. Dahiliklə dəlliyin arasında bir caddım var. Ağıllısan, amma hərdən bir elə səhv eləyirsən ki, artıq o dəlliyə aparan şeydir. Fikir verməsiniz, çox o dahilər var, ha. Axırda oxuyurlar, oxuyurlar, o qədər bilirlər. Axırda dəli olurlar. Amma gəlin etiraf edək ki, biz səhvlərimizlə bayram günü qatmayaq malı-malı. Qarabağa aid orada, deməli, verək mikrofonu Könül xanıma. Könül xanım, nə inirsiniz orada? Bəlkə də evdə iş görmürək, indi burada. Nə iş görürük orada? Buyurun, buyurun. Sevgi evi, uşaq sığınacaq. Bəli, sığınacaqdan gələn bu uşaqlar. Nə bilim, onlara yuxa pişirirəm də. Mən evdə iş görürəm, burada iş görürəm. Yaxın tutun mikro. Şükürlər olsun, iş görməkdən qorxmuram. Aha. Birlikdə pişiririk, dana. Pişiririk. Könül xanıma sual verdin ki, Könül xanım neyin istiyiz orada? Bilgidən və agah ol, Könül xanım orada xəmirə könüllü verir. Gözəl. Fatma xanım, siz nə iş görmüşsünüz, nə iş görürsünüz orada? Mən nənəyəm, nənəlik misiyasımı yerinə yetirəm. Gözəl yarışır insana. Amma doğrudan nənəlik. Mən ləzzət elədi, sən ola uşağı gətirib, mən də burada yelliyim ayaqlamışsın. Gətirim bana. Ayaqlamışsın. Qurbansa, gətirim. Gətirim, gətirim. Mətəlxan, doğrudan nənəyəm. Doğrudan nənə də hamma. Maşallah. Yox, o uşaq onun deyil, amma... Uşaq mənim deyil, amma doğrudan nənəyəm. Nənədir. Ay, nə gözəl, təbrik eləyəm. Can. Deyən deyil, ay maşallah. Getir mənə də onu belə. Ay, ver mənə döşəkcəni. Getir ayaqlarımın üstündə onu yelləyim. Könlünüzə düşdü. Axırıncı dəfə, nə zaman eləmişsiniz? Axırıncı dəfə. Axırıncı dəfə nə vaxt eləmişəm? Nəvələrimi qapı bağlayın, bağlayın o qapını. Aha, baba, bu uşağı da... Bu bir dənə də qoyun, balır. Aha. Gözəl, görək, görək, yaxşı, yaxşı. Görürsünüz nə gözəl uşaqdır. Bu uşaq haqqında istəmirəm, amma gələn dəfə... Adyal gətirin də bir dənə. Adyal verin, Lailə oradan. Bizim sevgimizin bütün gözəlləri... Hamısı. Hamısı gözəldir. Hamısı, maşallah. Alqışlayaq bir özümüz özümüzü, özümüz özümüzü. Fatıma xanım, nənəliyi necə bir hissdir, yaxşı? Çox gözəl, Allah hər kəsə nəsib eləsin. Mətanat xanım deyir, inanmaram ki, o nənədir. Nə, Mətanat xanım bir nəvəm var, 1-2 yaş olacaq. İkisi də yoldadır, gəlir inşallah. Ay, maşallah. Bu yeni, yeni xəbərdir, yeni xəbər. Yox, biri. Necə? Biri qızımdan, biri oğlumdan da. Ay, maşallah. Allah hər kəsə nəsib eləsin. Bu arada hər kəsin bayramı təbrik eləyirəm. Xoş gəlmişsiniz. Xoş gördük. Mətanət xanım, siz əslən hansı bölgədən? Mən özüm həmişə ki, mən o qədər kəndə bağlayam ki, ölürəm kənd üçün mən. Gözəl. Hamı da elə bilir ki, mən kənddə doğulmuşam.
Amma mənim yay tətillərim, mənim babam kətdə müəllim olub. Həmişə yay tətillərini. Hansı kətdə? Deyil. Xızı dağları. Xızı dağları. Burada Xızı dağları Dağquçu kəndi. Buradan da bütün dağlarda yaşayan, bütün gözəl insanlara, o dağ insanlarına salamlar göndərirəm. Orada olurdunuz əvvəl, yoxsa? Yox, mən hər yay tətillərini gedib orada keçirmişəm. Gedib. Babamın nənəmi. Bayramları orada olurdunuz mu? Mütləq, yoxsa? Bayramlarda, deyim sənə, bayramlarda olmamışam. Çünki biz uşağıydıq, çox soyuq olurdu bayramlarda. Bayramlarda elə həmişə Bakıda olmuşam. Hansı adətlərimiz yaşayır Xızıda? Xızının adətləri dağlarla eynən Bakının adətləri. Eyni Bakı adətləri. Bakının kətləridir də. Bəli, bildim. Eyni Bakı adətlərindən başqa da mikrofona verin. Bir şey deyim. Mənim əzizlərim, yadınızdan çıxartmayın ki, rayonlarda, bölgələrdə, şəhərdə yaşanmayan adətlərin hamısını yaşadırlar. Hamısını. Halal olsun. Məni düzgün başa düşün. Biz biraz şey deyirik ki, nədə ona, şəhərə düşəndə, şəhərdə artıq öz dədə-babalarımızdan uzaqlaşırıq. Mən xoşbəxtliyim ondadır ki, bir aktör kimi, mənim anam rayonlu, atam Bakılıdır. Mən hər iki psixologiyanı, hər iki adəti çox gözəl bilirəm. Mənim uşaqlığımın bir çox hissəsi Toğuzda keçib. Ona görə də yaz vaxtı mən çalışırdım. Tətildə qaçırdım rayona. Çünki yumurta döyüşdürmək var idi. Yumurta var burada, döyüşdürəcəyik indi. Açıq-açıq oynamaq var idi. Ondan sonra qapı pusmaq var idi. Bunların hamısı var idi. Oradan bir şey gətirin uşağımın üstünə ataq. Eşq olsun, Vahid müəllim. Neçə yaşına kimi papaq attınız? Mən mi? Aha. Elə indi də içində də onadı, baxma gənən. Evdə bir də görsən... Buyurun, buyurun. Bir də görsən, evdə ac qalanda həyat yoldaşıma papaq atıram ki, bir şey verəyim əyə. Ac saxlayırlar mı, Vahid müəllim, bu yaşda da sizi? Mən özümü ac saxlatdıran oğlan oxşuyuram. Vahid, Vahid müəllim. Mən buradayım. Dirəm Mətəni xan belə danışdı ki, uşaq yuxuya getdi. Çox qəribədir. Qoy, bir dənə onun üçün laylay çağırmdan. Yaxşı, bir dənə laylay desin. Deyək. Laylay balam, alaylay. Körpə balam, alaylay. Laylay dedim yatasam. Qızı gülə batayasan, qızıl gülün içində şirin yuxu tapasan. Laylay, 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 laylay balam, analı dünyamın anasısan sən, cahanda tapmadım sənə tay ana. Qanından qan verdin, canından da can. İstə bu canımı verib, pay ana. Əzizinə alçalar, balam nə vaxt? Əl çalar, əzizinəm al çalar, balam nə vaxt əl çalar, balama qurban sərçələr, balam nə vaxt dirçələr. Balama qurban sərçələr, balam nə vaxt dirçələr. Gözəl, gəlin bir qısa ara verək, qısa aradan sonra bir ifamız da gələcək. Necə yatdı? Hələ Mətanət xanımın bu uşaqlara bir sürprizi var. Bəli, ona görə hələ mənlə danışanda dedi, uşaqlar olacaqsa mütləq əli boş gəlmərəm mən. Mən uşaqları o qədər sevirəm ki, bu dünyada ən yaralı yerim mənim üçün uşaqlardır, qocalar, bir də ki, heyvanlar. Bir heyvanları incidən də mən dəli oluram. Qocaları, çünki qocalar da uşaq kimidirlər, incidən də dəli oluram. Bir də körpələri.
Gözəl, qısa bir ara verək, qısa aradan sonra ifa ilə davam edəcəyik. Davam edirik, davam edirik. Bəli, Novruz bayramınız mübarək olsun. İnstagramdan Amil Xəlil səhifəsinə də gələn təbrikləri səsləndirəcəm gücüm çatdığı qədər. Bir daha qeyd edirəm ki, bu həftə efirimiz yoxdur. Allah qoysa ayın 28-dən gəl danış görüşünüzə gələcək canlı-canlı. Və bu həftə sonu isə xəbərsiz ölkənin tək yeganə vətəndaş jurnalistikasını yaşadan xəbərsiz layihəsi Şənbə Bazar amma bu həftə ixtiyarınızda olacaq. Ona görə də görüntüləri göndərə bilərsiniz. Tamam, mahnımız da gəlir. Mətanət xanım, yatızdırdı Zevşah əməlli başlı. Yatsın, onda oturduğumuz yerdən oxuyaq. Oturduğumuz Mətanət xanım xahiş edir ki, qoyun elə bu cür oxuyum. İnsan da bala, belə balasını atar. Görün də. Belə balanı atmaq olar, ay Allah. Nə gözəl uşaqdır. Deyirəm, ay Allah, doğrudan da pişik-pişikliyinlə balasını atmır. O günləri bir dənə toyuq paylaşmışdılar, toyuq idi. Toyuq bu yağışın altında dayanıb, bilməm, gördünüz, görmədim. Balasını bəli, mən də gördüm, mən də gördüm. Yağışın altında belə durub, necə balaları üçün canını fəda eləyir. Toyuq toyuqluğu ilə, pişik-pişikliyi ilə balasını atmır. Bu balasını atan insanlara, ay Allah, bunlar insana vermək olmaz. Danışacaq, səbirli olun, xarş edəm. Balanda bala övladını atarmı? Dünənki ana gəlmişdi burada övlad tərəfindən atılan. Bilirsən, belə anaları bir dənə geri qanun çıxsın ki. Analıqdan məhrum etmək. Analıqdan məhrum eləsinlər. Danışacaq, xarş edirəm, xarş edirəm, bayram günüdür. Cəza, cəza. İfamız gələcək, nə ifası gəlir Mətanət xanım? Elə oxuyacaqam mən. Bu balalar üçün oxuyacağım. Bir almanın yarısı. Bir almanın yarısı. Mən də hədiyələrinizi təqdim edərəm. Hədiyələr də verəcəm. Tamam, Mətanət xanımın hədiyələri uşaqlaradır, təqdim olunacaq. Bax, burada Emilya var, bizim verilişdə olub, Nicar, digərləri, hər biri. Gəlsin, gəlsin, ifamız gəlsin. Gözüm ağın arası, biri sensen, biri ben. İki kişi.
Gözəl, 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 gözəl. Başqa kimsə olmasın deyir. Bir-bir, buyurun, yaxşı deyin. Keçək təbriklərimizi də alaq bir-bir. Amin. Mən də xalqımızın bayramını təbrik edirəm. Təşəkkür. Sən bilirsən ki, mənim də yerim yaralı, yerim uşaqlar. Bəli, bilirəm, bilirəm. Uşaqları istədiyim qədər Allah bilir. Mən də. Mənim bir sözlərimə yazılmış mahnı var. Aha. Ruhəngiz xanım oxuyur. Bəstəkar da Elçin İmanovdur. O vaxt mənə onun zakaz verəndə dedilər və oturdum, düşündüm və yazdım belə. Aha. Və buradan bu bayram günündə müraciət eləyirəm. Ailələrə, dağılmaq üzrə olan ailələrə, o iddiada olan qadınlara və kişilərə. Balalarınızı qoruyun. Yetim balalarınızı başsız qoymayın. Çünki Azərbaycanın gələcəyi əgər bulardırsa, əgər bular yox, gələcəkdə yox, gələcəkdə travma alıb və qəddarlaşacaqlar. Bəli, cəmiyyətə bax, nə gözəl dedi Vahid qardaş. Nə gözəl dedi. Və mənim sözlərim belədir. Deyirdin eşqimiz bir ümman dəniz, deyirdin yaşaya bilmərəm sənsiz. Evləndik, ayrıldıq sətsiz, səmirsiz. Niyə düşünmədi evladımız var? Sən mi günahkarsan, mən mi günahkar? Ay can. Niyə parçalandı ömür yolumuz? Yoxsa yalan idi bütün arzumuz? İndi günahkar mı bircə oğlumuz? Hələ düşünməyə yenə də vaxt var. Sən mi günahkarsan, mən mi günahkar? Gözəl, davamı. Gəl sözü söhbəti ataq bir yana. Evlada lazımdır ata həm ana. Bəli. Demişəm, deyirəm mən dönə-dönə. Hələ barışmağa yenə də vaxt var. Sən də günahkarsan, mən də günahkar. Mənim əzizlərim, Allah Taala, mən milliyyətindən, dini mənsubiyyətindən asılı olmayaraq Allahın yaratdığı bu xırda İnsan balalarına xoşbəxtlik arzulayıram. Eşq olsun. Bayramları mübarək olsun. Üstünü, başlarının üstünü müharibələrdən, bütün bu şeylərdən uzaq eləsin. Hamısını öpürəm. Bunlar hamısı mənim nəvələrim. Öpürəm. Təşəkkür, təşəkkür. Vahid müəllim. Mənə bax, mənə bax. Deyirəm, bəlkə... Bir arada nətər işləmək, səs oradan gəlir. Musiqiçilər buradan oynayır. Vahid müəllim, bəlkə hələ o mahnı bir bazı zümzümə də eləyəsən. Sən mi günahkarsın, mən mi? Bir zümzümə eləyəsən. Elə, elə. Elə bir zümzümə. Edin, edin. İnanırıq biz sizə, edin. Zümzümə də... Dalay, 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 yavun, yavun, belə də bir sözünüzdür. Siz başlayın, o eləsin də. Sən mi günahkarsan, mən mi günahkarım? Nə yazıblar onu, o da. Nə yazıblar o, Nüşabər əskərli dedin, nə dedin o? Deyirdin, eşkimiz bir ümman dəniz. Deyirdin, yaşaya bilmərəm sənsiz. Evləndik. Evləndik, ayrıldıq sətsiz, səmirsiz. Niyə düşünmədik, evladımız var, sən mi günahkarsan, mən mi günahkar? Mirzə, bizim vaxtımız oxumaqdan keçibdi. Yaradan bilir kimi nə seçibdi. Vahid qardaş, bir dənə icazə verin, mənim də ürəyim doludur da. Buyurun. Bilirsiniz, hamımız Quran oxuyuruq da, görürsünüz, Quranda yazılıb ki, yəni talaq var da, var, yəni olur da taliyyələr bilsən, Mən həmişə alın yasına qədərə inanıram. Biz Allahın izni olmadan, bax, yarpaq vara düşə bilməz. Biz insan doğulanda onun alın yası yazılır. Mən çox uzatmıram, sözümün canı odur ki, görsən, deyir ki, geri ayrılanda, əgər uşaq varsa, bu Məhməd Peyğəmbərimiz deyib, yəni ki, bu boşanmaq olur, bu mümkündür. Bütün ailələr uğurlu ola bilməz. O bir imtihandır. Hamımız imtihana gəlmişik bu dünyaya. Hər an Allah bir cür imtihana çəkir. Görək, valideynlər ayrılanda sava elə ayrılmalıdırlar ki, uşaqlar bunu hiss eləməsinlər. Uşaqlar, onlar körpədir, onlar başa kimdə baş verir. Uşaqlar travma almasınlar. Əvvəla uşaq varsa, gərək ana, hər şeyi
əsas evi ana qoruyar. Hə, ay sağ ol. Mikrofona, yox, əgər sən dünyaya evlat götür, götürməyən, onun nə günahı var? Sən götürmüsənsə dünyaya evladını, sən onun üçün fəda eləməlisən. Mətat xanım, güzəştə getməlidir valideynlər. Güzəşt olan zaman, təbii ki, uşaqları biz həyata gətirir, amma travmanı uşaqlar alır. Valideyn ata bir tərəfə, ana bir tərəfə gedir, amma uşaqlar travmanı, çətinliyi uşaqlar çəkir və onlar cəmiyyətə necə evlat kimi böyüyürlər? Cəmiyyətə artıq psixoloji problemi olmuş, küskün, cəmiyyətə, belə deyək də, narazı olan bir evlat cəmiyyətə təhvil verir. Onun üçün də valideynlər düşünməlidir ki, evladımıza görə, bəs keçmiş zamanda necə olurdu? Hər bir ailədə problemlər yaşanır. Amma bəli, sonda... Ev sözsüz deyil olmaz. Bəli, əzab görsün. Əxsaq kalır. Ali, özür, Novruz Gör bayramı. Mənim yadımda gəlir, mən Səbirəbat rayonunda mənim uşaqlığım keçib. Novruz bayramında küsürləri barışdırırlar. Bəli. Novruz bayramında qoymurlar kimsə küslü qalsın. Anam mənim Bakılıydı da. Anam Bakı adətinə nedirdi? Atam da belə deyək də, rayon adətinə. Amma ortada bir razılıq gəlirdi, razılıq olurdu. Məsəl üçün 19-u, 20-si, 21-i, 22-si biz 4 gün bayram keçirdik. Bizim yeni paltarlar geyindirirdilər anam bizə. Başımıza xına qoyurdu, əllərimizə xına qoyurdu. Məxsusi 19-u, 22-si günü südlü aş pişirirdilər. Şor, belə deyək, balıqla qulaq astıya çıxırdıq. Bizdən böyüklər ayaqqabı atırlar, qızlar ki, ailə quracaqlar. Sonra ən yadımda qalan nə oldu? Buğdanı qoyurdular isti bir ocağa. Buğda atlanan kimi o qız deyirdi ki, subay qızlar. Hansı qız ərə gedəcək, nişanlanacaq? Buğda atlan kimi, hansısa bir qızı nə? Baxdırın taliyin. Sonra çox şeylər vardı ki, məxsusi Novruz bayramında bizə təzə paltarlar geyindirirdilər. Və ən əsası qohumların bir araya gəlməsidir. Yaşlılara baş çəkirdilər, ziyarət edirdilər və imkansızların qapısını döyürdülər. Məsələn, mənim anam onu edirdi. İmkansızlara evdə pişirdiyimiz paypüş belə deyək də edirdilər və balacalara qurşaq atdı deyilən bir şey var. Hədiyələr paylanırdı, pul verirdilər, onlara hədiyə alırdılar. Yəni, bunlar keçmişlərdən gəlib, bizim məsələn, belə deyək, hər bir ailədə vardı, amma bizim ailədə də Novruz bayramı çox gözəl yaşanırdı. Başqa nə var idi? Başqa hansı qayda adətə nənə? Könül xanım, buyurun. Biz birinci böyükləri gedirdik də, ziyarət edirdik. İndi bunlar çoxunu dolubdu. Sonra qapı pısmağa gedirdik, papaq atırdıq, sevinə-sevinə gəlirdik, kimdə yumurta var. Ən çox sevinirdik ki, kimdə yumurta var. Sonra bir də küsülləri barışdırırdılar. Amma indi o, demək olar ki, yoxdur. Elə küsülü olan küsülü də qalır. Dəyməyin deyirlər, hə? İşiniz yoxdur. Bunlar hamısı niyyətdir də. Çünki... Bax, görsən, küsünləri barışdırmaq, nə bilim, papaq atmaq, oradan deyilə bayramda xoşlanır. Çünki bu bir niyyətdir, deyil, niyyətin gərək gözəl olsun ki, niyyətin haram mənzilin də ora. Bəli, bəli. Söz vaxtına çəkər, olar mən də danışam. Əvvəla hər kəsin bayramı təbrik edirəm, bütün xalqımızı. Yəni, söz vaxtına çəkər, 95-ci ilin mart ayı idi, elə axırıncı çərşənbə günü idi. Bir qapının yanından keçirdim. Eşitdim ki, deyir, orada kimsə danışır ki, gedirlər. Yəni, həmin ili mən, yəni mən o sınadım da, yəni həmin ili biz Moskvaya köçdük. Yəni, biz heç planda yox idi. Yəni, elə mən Novruz adət ənənələrinə çox inanıram. Çox gözəl adət ənənələrimiz var, təbii ki, yəni hər birimiz evimizdə şirniyyat hazırlayırıq. Yəni, bu ta qədim ata-babalarımızdan qalıb bizə. Yəni, indiyə qədər biz bunu yaşadırıqsa, nə xoş bizim... Əsmiyyə xanım, axırıncı dəfə nə zaman şirniyyat pişirmişsiniz evdə? Ayın 13-ü. Axır çərşənbə... Bəli, bəli. Valla, mən axşama kimi baxıram ki, o tədbirdə, siz bu tədbirdə, bunu nə zaman çatdırıb pişirirlər, bilmirəm efir xalqına nə deyirlər. Səhər 5-ə qədər amil, mən öz əllərimlə, yəni, tam səmmi deyirəm. Siz nə zaman pişirmişsiniz axırıncı? Bax, inan ki, son il, mən düzün danışacağım. Son illərdir ki, bəlkə bu şəkəl bura ki, əvvəllər yadınıza gəlir, deyirlər, şəkəl bura kimi deyir, bayramdan bayrama görsənirsən. O devir nə gözəl idi. Sonra ki, bu mağazalara ki, paylaşdı, satmalar, zatlar, bizim xanımlar biz təmbəlləşdilər. Hamısı getdilər, hazır aldılar. Mən də qoşulmuşdum onlara. Sözün doğrusu, durum, vaxtım da yoxdur. Ona görə də heç vaxt evdə pişirmirdik. Amma bu ildən, nəvələrim də mənim yanımdadılar da, Bu ildən dedim, uşaqlar da mənim yanımdadır. Niyə gedim mən qıraqdan almalıyam? Bilmirəm, o necə pişiriblər. Ona görə də bax, şəkəl burada da pişirdik.
Şorba qaldı elədir. Maşallah. Paxlava da. Və özümə söz vermişəm ki, hər il evdə bişirəcəyəm. Mətanət xan, bir də bunu demək istəyirəm. Bir yaxşı bir söz var da bizim elə Azərbaycan xalqında. Evdən iyi çıxsın. Nə deməkdir? Bəli. Ev hər il ruzu bərəkətli olsun. Vallahi. Bəli. Buyurun. Amil müəllim, mən amma düşünürəm ki, Novruz bayramı həm birlik, həm rəylik bayramıdır. Həm də ki, bir təmizlik bayramıdır. Diqqət eləsəz, Novruz bayramı qarşısı hər kəs ev eşiğini divi dəhnədən yığışdırır. Pərdəsini yuyur, pəncərəsini silir. Bu, Qarabağda, Ağdamda bizdə bir adət idi. Və biz bu adətləri də bugünə qədər davam etdirir. Bir də mən bir şey deyim, Qarabağda ən gözəl adətlərdən biri, mən Ağdamın adından danışıram, çünki orada böyümüşəm, ən gözəl adətlərdən biri qovurğa qovurmaqdır. Mən qovurub, qovurmamışam, bəli, gətirmişəm. Mən götürərəm, əyləşin. Və mən Tünzailə xala bizim Ağdam adətlərini bugünə qədər yaşadır və... Bax, o xonça mənim xonçamdır, o qovurqa da bizimdir. Və Tünzailə xala dünən o qovurqanı qorub, gecə ilə göndərib ki, bugün mən efirdə sizə təqdim edeyim. Gözəl, gözəl. Ora niyə gətirirəm? Elə bura qoya bilmirəm. Aha. Buyurun. Hə, qorqa o da. Amir. Mən öskürürəm. Orada qovurqa var. Var. Var mı? Hə, o xonçadır. Hə, qovurqa xonçasıdır. Bir də ki, bizim Qarabağda adətlərdən biri də oydu ki, hər çərşənbə axşamını biz Qarabağlılar Novruz bayramını axırıncı çərşənbə günü qeyd edirik. Və qonum qonuşu pişirdiyi aşından, balaca bir, deyək ki, bulutda nəmxuş qəvərindən hazırlayıb, qonuşu qonuşuya pay aparardı. Fərqi yoxdur, o pişirir. Bu adətlər vardı. Amma çox təəssüf ki, indi oğul ananı, qız ananı, nə bilim, gəlin qaynananı yoxlamır. Çox təəssüf. O dövrləri biz bugünə qədər davam etdiririk. Və mən düşünürəm ki, belə verilişlər, bax, bayram əhval-ruhiyyəli olan verilişlərin belə təbliğ olunması yeni doğulmuş gənclərimizə bir adət ənənəmizə çatdırmaq deməkdir. Çox düzdəyirsiniz, bilirsiniz, bu adətləri yaşatmaq lazımdır. Ki, elə-eləm, biz bizdən asılıdır, bax, siz təbliğ eləməzsiniz, televiziyalar. Baxın, Mətanət xanım. Çünki... Çox üzr istəyirəm, çox üzr istəyirəm. Vahid Məllimgil, Allah ömür versin, Mirzə Məllimgil, salamlayıram Şeyx Əbdülü və digərlərini. Bu axsaqqallar sağdır, biz hələ danışırıq. Mən narahatam bir 20 ildən, 30 ildən, incimini, 50 ildən sonra kim danışacaq? Kim danışacaq? Mən indi baxıram, Şeyx Əbdül, üzr istəyirəm. Mən sizin o sualınızın cavabını vermək istəyirəm. Mən hər şeydən öncə pedagogam, müəlliməyəm. Ona görə bugün əminliklə deyirəm ki, 20 ildən sonra da narahat olmayın. O uşaqlarımız adət-ənənəni qoruyub saxlayacaq. Çünki deyirdilər ki, Qarabağ artıq unudulub. Kim gedib vuruşacaq Qarabağ üçün? Gördünüz mü? Biz pedagogların, müəllimlərin yetişdirdiyi uşaqlar getdi. Vətənpərvərliyi ayrıdır. Xeyr, milliyyətçiliyi də salın ora. Çox xahiş edirəm. Bir dəqiqə, əgər o cür olmasaydı, 30 ildən sonra 3 ailədən biri dağılır. Amma 90-cı illərə kimi olan statistika ayrıdır. Yox, gəlin, onu hər kəsə şamil etməyək. Öz 20 uşağım, bir də özür istəyirəm, öz 2 uşağımdır ona, 22 uşağa söz verirəm ki, onlar hər bir adət-ənəni bilirlər. Çünki biz orada hamısında hər gün onları aşı da pişirirəm, baxırlar, özləri ilə bərabər şirniyyatı da pişirir, hər şey eləyirik. Mən məhlədə indi uşaq tapıram ki, odun qalasın. Biz eləyirik onu hamısını. Bir dənə bax, o tonqaldan tullanmaq var, o çox təhlükəlidir. İndiyə kimi səhv ediblər, axsaqqallar. Allah haqqı. Bugün Amel, bugün uşaqlarımız bizim adətlərimizdə bilir, bizim şirniyyatlarımızdan da xəbərdardılar. Hər bir şeydən xəbər, bizim ağrılı günümüzdə bilirlər, xoş günümüzdə bilirlər. O nənəsi ölmüş bayaqdan danışmaq istəyir. 4 dəfə mikrofonu götürüb ki, danışsın, Fatimə xanım imkan verməyib. Bayrı, bayrı, bugün imkan verin, o yetim də danışsın. Buyurun. Ağzına aparır mikrofonu, alır əlindən. Ağzına aparır, buyurun. Məlimə dax ona görə. Hə, imkan vermir, verilişdə də belədir. Agil müəllim deyir, mən də buradayım, görürəm. Agil müəllim, narahat olmayın. Bu danışsın, buyurun Aytan xanım, Ələkbər olun. O qədər bizə deyildi ki, yan-yana oturmayın, yan-yana otursaz danışacaqsınız. Amma bu dəfə biraz belə üzü uşaqlara tərəf oturdum, amma gördüm mikrofon gedir. Təbidir, yəni Fatımə mənim canım ciyərimdir. Eyni zamanda hər biriniz, bayramlarınız mübarək olsun. Ailələrdən danışırıq, ailələri birləşdirməkdən danışırıq. Yəni, demək olar ki, ilimiz artıq daxil olandan haradasa keçən il 47 ailə idi, bu il isə o ailələrin sayı hələ ki 12-yə
çatıb ki, bacardığım qədər onları birləşdirməyə, bacardığım qədər o uşaqlara psixoloji travmalar olmasın deyə köməkliyimi göstərə bilirəm. Amma təbiidir ki, burada insanların xüsusiyyətləri var. Xüsusiyyətlərinin möhürünü vuracaq bir xarakter var. Bəzən baxırsan ki, doğrudan da ailələrin arasındakı psixoloji uyuşma olmadıqda o ailəni bərpa etməyə belə dəyməz. Çünki bərpa etdikcə o ailələrdə, o uşaqlar yenidən travma yaşayırlar. Daha çox, yəni qəddarlaşırlar. Daha çox, yəni atanın anaya qarşı olacaq şiddətini görürlər. Və bu şiddətlə də böyüyən uşaq təbiidir ki, sonunda özü də ilk olaraq ilkin şəxsiyyət devrində bağçada göstərəcək bu şiddəti, daha sonra məktəbdə göstərəcək. Yeniyetməlik devrində isə artıq 14-15 yaşa çatmamış. Allah uzaq eləsin ki, yəni müəyyən bir yerlərdə biz onları görürük. Ona görə də arzu edərdim ki, insanlar ailə qurmamışdan öncə psixoloqa müraciət etsinlər. Çəkinməsinlər, düşünməsinlər ki, onların hər hansısa bir əqli problemləri var, ona görə müraciət edirlər. Əsla, ən ağıllı insanlar psixoloqa müraciət edir. Öz potensialını bilmək üçün, öz xəsiyyətini, xüsusiyyətini bilməkdən ötürü ki, sabah başqa birisinin ocağında o bədbaxtçılığı yaşamasınlar. Eşq olsun. Təşəkkür. Qısa aramız olsun. Qısa aradan sonra bir söz verəcək. Hələ burada Ağil müəllim var. 10 dəfə bayaqdan əl qaldırıb. Danışacaq. Masallıdan, Lənkərandan, Astaradan Ağil müəllim. Hamısından danışacaq. Gəlin bir qısa aramız olsun. Sonra yenə də ifalarımız dolacaq. Bizə də verin də. O pendirdən falan yoxdur. Orada bir qısa ara verək reklamlara. Verilişimizin sponsoru həkim endokrinoloq Dr. Cailə Oktayzadədir. Şəkərli diabetdən əziyyət çəkənlərin nəzərinə, şəkərli diabet tip 1 və tip 2, qalxana bənzər vəzin bütün xəstəlikləri, artıq çəkinin əməliyyatsız müalicəsi. Yəni, sizlər heç bir əməliyyat olunmadan rahat formada arıqlayacaqsınız. Bunun üçün sadəcə olaraq Jalə Oktayzadəyə müraciət edə bilərsiniz. Qeyd edək ki, analizlər vasitəsilə siz nədən kökəlirsinizsə, onu rahatlıqla biləcəksiniz. Bir sözlə, qadın və kişilərdə hormonal problemlərin diaqnostikası, müayinə və müalicəsini MediStyle klinikasında həyata keçirir. Əlaqə nömrəsi 050-244-43-44. Verilişimizin digər sponsoru Memetol Barrier Spreylərdir. Memetol Barrier Spreyi babasil xəstəliklərinin müalicəsində istifadə olunan yeni və effektiv müalicə üsulu spreyidir. Memetol digər vasitələr kimi müvəqqəti təsir göstərmir, babasil və anal çat xəstəliklərini bir dəfəlik müalicə edir. Memetol spreyi babasil zamanı yaranan düyünləri, ağrını, qaşınmanı və qanaxmanı aradan qaldıraraq babasili tamamilə müalicə edir. Əgər siz də babasil və anal çat xəstəliklərindən əziyyət çəkirsinizsə, rahatlıq və güvənlə Memetol Barrier spreyindən istifadə edə bilərsiniz. Memetol spreyini istifadə etməzdən öncə flakonu mütləq çalxalamaq və pəhriz qaydalarına ciddi riayət etmək lazımdır. Memetol, babasildən azad ol. Xahiş edirəm, efirdəyik, efirdəyik. Bir daha, əziz dostlar, yayımdayıq artıq, xahiş edirəm. Bayramınız mübarək olsun. İfamız gəlir, ondan sonra uşaqlar da hələ danışacaq. Hələ maraqlı məqamlar var, bir-bir danışacaq. İfamız gəlir, Mətanət xanımdan. Kimdir bu, bu gözəl oğlan? Gəlsin, kimdir bu? Gün balalıram, məni eşkə salıbdır, şirin dilli bir oğlan.
Şimdi bu belli. O arvadı var. Elim arvadı var. Bu zaniti. Yani meşguldu. Bir o zaniti. Eşk olsun. Eyleşe ama biz eyleşe Mirza Məllim için orada bir hava var. Hele yok abi. İndi oynayın da. Neye düzeldirsiniz? Ayşe düzeler kıçlarınız, ayaklarınız. Ay uşaqlar orada bir ifamız var. Neye çıkardın Mirza? Ha buradadır. Ya çıxardar, onları çıxardar. Bir ifa yavaş yavaş. Yavaş. Olur, olur. Belə şeylər olur. Eyb yox, olur. Qəşəng düzəldək. Heyva Gülüm ifası var orada ha. Rauf. Təbriklər Aqil müəllimdə. Deməli Aqil müəllimə də Vahid müəllim imkan vermir danışmağa. Orada Fatma xanım burada. Buyurun. Məsələ burasındadır ki. Aha. İndi bayanlar siz Norda da tərimlə danışdınız. Deməli, profesional incəsənətdə işlədiyim 48-49 ildə demək olar ki, ömrümün heç olmasa 44-43 ilini mən Noruz bayramında keçəl kimi aktör yoldaşım Respublikan Əməkdar Artisi buradan salamlayıram. Rahib Əliyevlə köta keçəl olmuşuq. Ay Allah. Yəni mən eyni zamanda bu Noruz adətləri, Noruz bayramı kitabının mən kitabını oxumuşam və o adətləri hələ bizə bu Noruz adətləri dünən sırağı gündən gəlməyib. Biz deməli müsəlmançılıqdan qabaq, otpərəsli, bütpərəsli olan vaxtlardan gəlibdir. Öyə də çox gözəl adətləri, biz hələ Noruz haqqında bir çoxlarımızın xəbəri yoxdur. İnanın mənə, çox gözəl adətlər var. Ancaq qapı pusmaq, yaxud da ki,
ne bileyim. Ama daha çok adetler. Onlar xırda ama ondan dərinləri var. Vahid müəllim, ama gəlin etiraf edək, doğrudan da indi biz de tarixi bilirik, tarix üzrə bitirmişik. Türk dünyasında, belə deyək, en çok gözəl qeyd edən Azərbaycandır. Və Təbriz. Yəni onlar da təbii ki. Salamlayırıq Təbrizimizi, Güney Azərbaycanı. Mən bilirəm, bizi çox izləyirlər oradan, Urmiyadan, Xoydan, Ərdəbildən çox mesaj yazırlar mənə çox. Amma çox da fars əlifbasında yazırlar. Bir-bir keçirəm, tərcümə eləyirəm ki, görüm nə yazırlar. Ona görə də səslərini eşidirəm. Ən çox Urmiyadan, dediyim kimi, Xoydan, Ərdəbildən, Təbrizdən. İnşallah ki, gələcəm orada. Ürəyimiz sizinlə döyünür, bax, qəlbimiz sizinlə döyünür. Mən hətta oranın ana dilimizdə yayınlanan kanallarına da baxıram ki, bir məlumatlarımı daha da genişləndirim. Bir sözlə, yanınızdayıq, sizlər də bizim yanımızdasınız. Bayramı doğrudan da Azərbaycan türkləri kimi keçirdən ikinci bir... Doğrudan da ikinci bir dövlət görmədim mən. Hətta gəzmişik Türkiyə, Mərkəz Asiya, ora-bura. Həqiqətən də biz bayrama xüsusi önəm veririk. Adətən də bu Novruz bayramına. Və müsəlmanlar üçün isə bu yeni il bayramı deməkdir. Yəni Novruz yeni il. Əslində yeni ilimiz buradan başlayır. Deyilmi, Aqil müəllim? Oturmuşsan orada. Bayramınız mübarək olsun. Hamınızı salamlayıram. Başda Spes Kanalı rəhbərliyi olmaqla. Bütün Azərbaycan xalqının gözəl Novruz bayramını təbrik edirəm. Allahdan bütün xalqımıza can sağlığı arzulayıram. Arzu edirəm ki, xalqımız daha qanlı qadalı günlər görməsin inşallah. Hər zaman əmin amanlıq, sülh içində yaşasın. Və bu bayramda mənim ən çox diqqətimi çəkən məqam küsürlərin barışmasıdır. Siz düz deyirsiniz, bayram bir məqamınız Fatımə xanım düz ona razılaşmadı. Bu bayramda söhbət ondan getmir. Bu bayram təbii ki, unutulmayacaq, davam edəcək. Amma bayramın xüsusiyyətləri var. Bizdə qabaqlar iki nəfər dalaşanda, küsüşəndə ən azından növbəti Novruza kimi mütləq qaydada onlar barışırdılar. Hətta tərəflərin biri gəlirdi. Hətta bir həyətdə olan 3-4 gəlin küsürdü, onlar bayram günü gəlirdilər bir-birinin bayramlaşmağa bayramı gözləyirdilər ki, onunla sizdən razıyam ki, bu küsürlərin barışması ənənəsi artıq itib, yəni yoxdur. Qəti yoxdur. Yeni nəsil yəni buna əməl eləmir bu adətə. Ay qardaş, dünən nə baş verdi? 80 yaşlı kişi, 80 yaşlı kişi, dünən deyəndə ötən həftədə yəni. 80 yaşlı kişi 71 yaşlı arvadını çıxardı evdən ki, mən səni danışdırmıram, çıx get. İndi bunları dedim, gətirək, barışdıraq, dedi, istəmirəm. Bir qardaş, istəmirəm. Olmadı mı? Kimlər var idi burada? Fatıma xanım buradaydı, digərləri. Səbəb nə idi? Səbəb deyir, istəmirəm. Səbəb çox maraqlı bir səbəb idi. Deməli, bizim qədimdən belə bir adətimiz var da. Deyir, kişinin yumruğu, bax, belə möhkəm olar. Biri açılsa, kəsərəm. Bax, həmin bir mövzuydu, haradasam. Deməli... O söhür, bu cavab qaytarır. Yox, tək cavab deyildi. Deməli, o qadının oğlu ruhi xəstədir, o anasını döyüb. Ana həkimə müraciət eləyəndə, təbii ki, orada onun xəsarətlər görmələr olduğu üçün artıq o xəstəxana polisə müraciət eləməlidir ki, bu qadında bu problemlər var. Deməli, qadın polisə müraciət olunduğu üçün kişi onu evə qəbul eləmirdi. Ay, sağ ol, bax. Ki, mənim qadınım polisə getməz. Ona görə mən həmişə deyirəm ki, çəkinmədən də deyirəm. Əslində düz, gözəl adətdir. Fatma xanım, hər zaman da deyirəm, deyirəm bir ailənin ki, işi polisə düşdü. Yəni, polisə düşdüsə, o ailədən ailə olmayacaq. Yəni, geri dönüşü yoxdur. Bir bölmənin rəhbəri var, açıq deyib, o da zəng gelir, o sözü demə, biz nə inirik? Mən ümumi olaraq deyirəm, yəni, polis ki, bir ailənin işinə qarışdı, hələ polis hər gün də deyilir, bizim bir məsələmiz var. Ailə məhrəm olmalıdır, məhrəm. 71 yaşında kişi, 71 yaşında qadın evə qoymur ki, sən mənim bu yumruğumdan biri açılıb, sən polisə getmirsən. Biz onu izah eləyənmədik ki, izah eləyə, adı da Aləm Şah. Aləm Şah. Biz onu izah eləyənmədik ki, qadın özü getməyib. Qadın xəstəxanaya gedib, xəstəxanadan göndərib, dedi, dəxli yoxdur. Dəxli yoxdur, görürsən? Mənim qapıma polis gəlibsə, o arvatı... Aydındır, keçək, görə başqa mövzularımıza keçid. Alaq, Vahid müəllim sonra deyərsiniz. Buyurun, buyurun. Amir bəy, bayramınız mübarək. Hamı gələndə qonaqlarında bayram mübarək olsun. Bütün adətlə ailələrimizi danışdı, deyildi. Amma bir şey yaddan çıxarıldı ki, bu uşaqların bayramı olduğu qədər də əsasən böyüklərin də bayramıdır. Çünki bu bayramda hamı öz böyüklərini ziyarət edir. Bundan əlavə hamı özünün keçmiş
rəhmətə gedən böyüklərini də ziyarətə gedir. Bu da əsas Novruz bayramının əsas adətlərindən biridir. Gözəl, bəli, tam razı, tam razı. Oradan bəli, da var, bizdə də var. Mən söz demək istəyirəm. İcazə versin. Buyurun. Düzdür, biz adətdən, ənənədən, əfsü danışırız deyirsən, yarıda qalır sözümüz. Danışacaqdan yenə. Adətdən, ənənədən danışdı, nəsiyyətdən danışdı, ki, nəsiyyət verildi bəzi sözlə. Amma söhbət ondan gedir ki, söhbət nədən gedir? Azərbaycan xalqı Sovet hökumətinin vaxtında 70 il, bəlkə də 65-67 il bu bayramı gizli şəkildə keçirirdi. Amma kənd yerlərində belə bundan da artıqdır. Mehribançı, nə qədər bir sevgi, nə qədər gizli olanda o qədər şirin olar. Mənə də bütün xalqa da aiddir. Bunu tarixə salan, Allah rəhmət Şəhəli Qurbanov olub. Şəhəli Qurbanov, bəli. Şəhəli Qurbanov bunu sübut elədi ki, bunu elə bir vəziyyətdə, elə bir danışığında, Rusiyaya baxırdı bizdə, orada elə bir təsdiq elədi ki, bu Azərbaycandan bayramıdır. Çünki onlar deyirlər ki, Novruz bayramı. Amma Şəhəli Qurbanov, Allah rəhmət olsun onu, alimimiz, şairimiz, dramaturgumuz, ictimai vəzifədə işləyən bir şəxsimiz, o sübut elədi ki, bu bahar bayramı. Bəli. Çünki düşürdü ki, bizi Təbriz İrana qatsın. Sovet dövründə. Hə, Sovet dövründə. Bahar bayramı adı altında. Ki, Novruz bayramıdır. İslam dinini İslamizmi ötürmə gəlmişdik. Təbii ki, onlardan danışarıq. Sovet dövründə meçidlər falan bağlanırdı. Bunlar... Bir şey deyim. Allah qəni qədi bu günkü gecədə Şəhəli müəllimi rəhmət eləsin. Elə mikrofona. Qurbanı oldu. Aydındır, aydındır. Bayramdır. Allah rəhmət eləsin dünyasını dəyişənlərə. Aqil müəllim, siz tərəfdə indi İlhamə xanıma keçid alacaq. Hansı adətlər var Cənub bölgəsində? Qısa deyə bilərsiniz. Sən Allah o barışığı yenə demə. Keç. Adətlər bu bayramımızın ümumidir respublikamızda. Yox, bilirəm. İndi bölgədən bölgəyə. Aqil müəllim, birinci dəfə deyil, mikrofon tutursunuz. Yaxın tutun, zəhmət olmasa. İlhamə xanım, başa salın. Yaxın tut, daxı danışın. Yaxşı. Aha, buyur. Sadəcə onu görmüşdüm ki, bu bayramda hamı bir yerə yığışır, bir gəlik olur, həmrəhliyə olur. Hətta o şirinyatların hazırlanmasında, bayaq dediyim kimi, mən öz kətdə gördüyüm bir şey, bir həyətin gəliləri bir yerə toplaşıb onu birgə edirdilər. Sonra öz aralarını hər şirinyatdan bölüşürdülər yəni. Mən onu görmüşdüm. Müəllim danışdı, dedi ki, pişirilmə üsulundan da. Amma bir adətlərimiz də var ki, o xalq arasında daha da çox zəngindir. Papaq atıldı. Papaq atdı. Hələ də yaşayır təbii ki. Amma papaq atdı, bir dəfə bizdə Nizami Mahmudoğlu vardı, yaşlı kişidir. Dedim ona ki, papaq atdı ne üçün də əsas olub da. Dedi ki, yox, o düzdür, adət olub. Bir dəfə deyib, bayram axşamı, çərşənbə axşamların birində, qapı açıldı deyil, papağını atdılar içəri kimsə. Atam dedi, götür papağı, at bayra. Dedim, a kişi yaxşı döyür, ayıbdır, deyərlər ki, papağı atdım, simicli girədilər, bir iki dən şəkər buradan, qozdan, fındıqdan qoymadılar içərisinə. Dedi, yox, kişi namusunu atmaz. Papağını atmaz. Atsın zəmbilini, doldurun, verim ona. Halal olsun. Görünün. Çünki papaq insanın qiriyyətidir. Bir dəfə də dedim ona ki, biz bu qoz-qoz oynayırlar. Bizə məndə çox maraqlı söhbətlər var, danışacaq hələ. Sizə qurban olun, bir dənə yadınızdan sözünüz çıxmaz sözü. Bax, o papağı deyəcək, siz heç kimsə onu yaşadırlar. Soru eləməyəcəklər də onu. Onu bizə açıqlayın ki, xahiş eləm. Bizi loğa salmayın. Deyin ki, onu uşaqlar eləyirlər. Bax, gözəl dediniz. Onu uşaqlar eləyir. Böyük kişi götürüb papağını qoymayacaq sən qapı. Yox, mən üzr istəyirəm. Ne üçün? Neyə görə? Uşaq da böyüyəndən sonra... Uşaq da böyüyəndən sonra bu qiriyyət də gedir əldən. Yəni, İraq yaşlandı. O hələ bilir ki, papağı hər oldu atarlar. Arvada atarlar, kişi atarlar, davul yada atarlar. Uşaq başa salmalı, apa zəmbil qoy ora. Bir şey də mən deyir ki, fərqi yoxdur. Papaq atdın, zəmbil atdın, nəsə nəlbəki atdın. İndi neyini atmayaq? Yox, söhbət ona gelir ki, nə varsa işlənən əşyalardan onu atın. Papaq atdı deyil o. Biz tərəflərdə parçadan torba tikirlər. Bax, bayram qabağı. Hamının olur. Xurcun da. Yox, xurcun deyil, yox. Xurcun deyildi, torbaydı. Torbada başı da büzülən bir ip qoyular ki, büzülsün. Bax, biz onu atırdıq və bir də qapıların hamısı açıq olmalıydı. Bağlı bir qapı olmamalıydı. Bir də ki, nənəm gəl həmişə
lobyalı aş pişirirdi. Mütləq Novruz i̇lk, bayramda ilk, lobyalı. İlk ikinci gündə lobyalı aş pişirirdi. Biz onu şəkərlə yeyirdi. Şəkərlə yeyirdi onu. İlk. Qırmızı rozvu rəngdə bir rəngdə plov alınırdı. Bəli. Əvvəllər bacadan zəmbi saladardılar. Əriştə lobyası ilə pişirilir özdə. Düzəldilmiş bir əşya var, iplə saladırlar. Misal üçün deyirəm, yəni başqa-başqa şeylər var. Qoz-qoz nə idi? Ha, qoz-qoz belədir bir məsələ. Və bu mənə qoz-qoz oynayır. Nədə? Deyirəm, Amil məlim mənə qoz-qoz oynayır. Yox, nə bilim, deyirəm. Yox, hələ onu gəlib çıxıram. Valla o cür oldu da. Yox, hələ onu gəlib çıxıram. Dedim ona ki, biz bu iki dənə, üç dənə qoz, on köpəyə satırdılar. Torbi. Torbadan satırdılar, düzürdülər onu, sonra o maça deyirdilər onda, aşıqda. Onunla atırdılar, kim nə qədər indi hara səpələndi, o udurdu da, nə qədər qoz, sonra o da qozdan, torbadan verirlər, 10-dan 15-dən qoz. Deyirəm ki, Nizami dayı, bu indi bir-birinə söhbəti düşəndə insanların, eşidirsiniz? Qulaq asın, qulaq asın. Qoz-qoz məsələsidir ha. Hə, deyirəm ki, bəs bu insanların bir-birinə sözü düşəndə olur da əsəbləşir, deyir ki, sən mənə de qoz-qoz oynayırsan. Deyirəm, o vaxtdan. O söz oradan gəlib. Hələ o vaxtdan gəlib. Deyir, hələ o vaxtdan gəlib. Deyir, sən mənə qoz-qoz oynayırsan. O da qoz-qoz oynayır. Əslində biz də oynamışıq. Çünki aşıq-aşıq var idi. Vahid mənim sporum düşür. Aha, yəni, müsahibəm düşür. Görürəm ki, o düz danışmır. Başlayıq öz üstünə. Bu söz gəldi dedim də. Görürəm ki, Vahidin sözü düz deyir. Sözünüzdə şəhk gələndə. Mənim sözüm düzdür. Əsəbləşirəm, hamısı deyənib tamaşa edir də, baxır ki, görsün hansılar, mübahisələr hansı, nə üstündə olur. Deyirəm, sən mənə deyəsən qoz-qoz oynayırsan. Həmən qoz-qoz, bax, kənd yerlərində oradan gəlib, ta ibtidadan ki, məsələn, maçı-maçı oynayırdılar, sonra ki, şuma qədər oynayırdılar, aşıq-aşıq oynayırdılar, qoz-qoz oynayırdılar, yumurta döyüşdürürdülər. Beş daş. Yumurta döyüşdürürdülər. Bu Yox, beş daş tamam, daşları yerdən yumru-yumur yığırdı. Beş dənə daş. Hə, beş daş, əlimizi qoyurduq, beş daş oynayırdıq, o çox gəşir. Bir də Amil, bizim zorlanırım. Kimdən soruşsaq ki, o yumurta qoyurlar, məsələn, 20 dənə, sonra döyüşürlər, o yumurtanın o ki, əzilmişi var, beyaz üstünə döyüşdürdüm yumurtaya. O adı nədir? Heç kəs bilmirik. Amma mən o kişilərdən eşitdim ki, deyir, çıxdaş deyirlər ona. Çıxdaş. Yəni ki, o yumurta ki, döyüşdə məğlub oldu, yumurta. Yəni ki, sındı, ona çıxdaş deyirlər. Mən onu bilmirdim. Mən neçə il bundan var. Reklama çıxaq qaydaq sonra. Onları da davamın reklamlardan sonra deyək. Amma çox maraqlı söhbətlərimiz də olacaq. Bu arada Instagramdan Amil Xəlil səhifəsinə də gələn mesajlara baxacaq təbii ki. Çox İlhamiyə mikrofonu verin indidən. Çox, yox, çox xahiş edirəm, indidən verin. İndidən verin, xahiş edirəm. O, rahat ayağınızı uzadın da, qısa ara verək, qısa ara. Davam edirik, davam edirik, əziz tamaşaçılarımız. Bir daha deyirəm, ayın 28-i canlı yayımda yenidən sosial kriminal layihəniz gəl danış, görüşünüzə gələcək. Xəbərsiz isə bu həftənin şənbə bazarı saat 20:40-da yayımlanacaq. Xəbərsiz üçün isə videoları göndərin. Amma biz bilirsiniz də, indi bayramla əlaqədar iş saatlarımızda dəyişikliklər eləmişik. Ona görə də ola bilər sizə cavab yazmayaq, bundan ötürü də narahat olmayın. İndi gözəl bir ifa gələcək. Elə biz əyləşək, biz əyləşək. Heç qalxmayaq, çünki balalar da oynasınlar, oynamaq istəyirlər. Mən istəyirəm, bugün bax, həmən indi oxuduğum bu mahnının müəllifini mən təqdim edeyim sizlərə. O bir şəhid bacısıdır. Çünki belə bir gündə öz bacısına həsr eləyib. Allah onun bacısına şəfa versin. Allah bütün bu bayram günlərində bütün xəstələrimizə şəfa versin. Amin. Bax, Sevinç Mansurova yazıb bu mahnını, öz bacısına ithaf eləyib. Mən də istəyirəm, bugün onu oxuyum. Bazı sənə qurban. Gəlsin ifamız, gəlsin.
əyləşək, mübarəkdir bayramınız. Bazı sizə qurban. Əyləşin, əyləşin. İlhamə xanım, əyləşin. Mətanat xanım, gəlin zəhmət olmasa. Bu dəfə özüm şəxsən nəzarət edəcəm. Mənə bəlkə stol qoya soxdur. Yox, yox, yox. Adət var, ənənə var. Hə də. Təsəvvür eləyin 70-ci illərdə. Ay, hə də. Ya Allah. Onlar öyrəşiblər. Əyləş. Mirzə müəllimin mahnısı hazır olsun. Mirzə müəllimdən bir gözəl Bakı sayağı mahnı gəlir. O, rəqs gəlir. Rəqs gəlir. Mən bilirəm ki, Vahid müəllim bacarmaz. Eybi yox, yaşına görə keçirik. Ona böyük hörmətimiz var təbii ki. Oynayarsınızmı sizdə? Yox, oynayaram, amma belə bura dardır. Mənim ürəyim burada genişdir. Siz burada oynasanız, elə bilərsiniz, böyüksünüz. Böyük ürəyimiz var. Gəlsin. Papağı... Söz vermirəm. Söz vermirsiniz, amma olacaq. Əyləşin, Mirzə müəllim. Bir başı sayağı. Diqqət, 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 diqqət. Gəlsin ifa.
Təşəkkür, möhtəşəm. Ne güzel rəqs edirsiniz. Amin. Bəli. Mən... İnanma xanıma qoy... Bir cək edeyim, mən Mirzə müəllimlə... Aha. İnstitutda eyni vaxtda oxumuşam. Düz də o məndən bir kurs aşağı oxuyubdu. Aha. Amma yaşda məndən böyükdü. Aha. Amma? Məndən yaşda böyükdü. Çox mənə maraqlı gəldi. Cavanlıqda mən yüngülüydüm. Amma yaşa dolandan sonra Mirzə məndən yüngül oldu, bilmirəm. Nədən? Necə başa düşək bu sözü? Mən necə başa düşüm? Siqnal verim verilişdə yoxsa? Ya, deyirlər ki, ağır otur, batman gəl. Sən o deyilsin sözündə. Ya, o cavanlıqda mən ağır oturup batmanı gələ bilmirdim. İndi sən ağır oturup batman gələ. Gözəl, İlhamə xanıma verək, eşq olsun. Neştibat demişəm, maşallah, mən quş kimiyəm ki. Bayramınız mübarək olsun. Çox sağ olun, mən də bütün Azərbaycan xalqını təbrik edirəm. Amil, bilirsən, mən Qubadlı rayonundanam. Bəli. Ümumiyyətlə, mənim üçün bayramdır, bayram sevinci uşaqlığımla bərabər orada qalmışdı. Daha doğrusu, qaldı, getdi. Mən hər dəfə sənlə yadıma düşür. Elə demirəm, burada bayram yoxdur, başqa yerdə bayram yoxdur. Amma mənim bayramım, yəni Qubadlı adət-ənənəsi, Qubadlı... belə deyək də, cəmaatının keçirdiyi bayram o artıq çox fərqli idi və onu da heç vaxt mən tapa bilmərəm. Çünki nə həmin nəsil var, rayonlarımız alınsa da, nə həmin nəsil var, nə həmin, nə bilim, bilmirəm. Yenə də ümidim onadır ki, mən yenə qayıdacam və elə bilirəm ki, artıq bu yaşda qayıtmayacam. Elə bilirəm, orada qoyub gəldiyim yaşdan başlayacam mən bayramı. İndi o qismət olsun. Və buradan torpaqlarımızı qaytardığı üçün şəhidlərimizin ruhu qarşısında baş əyirəm, qazilərimizə şəfa diləyirəm. Bir də orada döyüşən əsgərlər ki, o torpağı ki, mənə qaytarıblar. Onların o əsgər çəkmələrinin qaldığı izinə qurban olum, deyirəm. O torpağa bastıqları izə qurban olum. Deməli, bizdə adətlər var idi, növ-növ, hər şey. Əlbəttə, burada deyildi, məsələn, birinci böyüklərimizi ziyarət edərdik. Birinci biz böyük əmimiz vardı, onlara ziyarət edərdik. Sonra oradan başlayardı bir-bir qohumları. Və bizdə belə bir adət vardı. Hər Novruz vaxtı, deməli, fevralın axırından biz bu günü bəlkə də saniyə bə saniyə gözləyirdik. Yəni, o qədər həvəs var idi bizdə. Bizdə hər bu Novruz günü olanda bir əhvalat yadıma düşür, onu bir danışım. Deməli, bizdə belə bir adət vardı ki, cavan qızlar təmiz bir yerdə bir ağ yumurta qoyardılar, iki də rəngli karandaş qoyardılar. Ya qara, ya qırmızı qoyurdu, ikisini qoyurdular. Əgər qırmızı çəkilərsə, gör həmin gecə o yumurtaya, nə bilim, müqəddəslərdən biri gəlib xət çəkəcək. Qırmızı olarsa, onun bəxti açılacaq. Yox, qara olarsa, yəni o həmin ili qaldı. Nəsə, bir qız vardı, bu da illərlə onu eləyirdi, eləyirdi, bu da nəsə alınmırdı bunu ki, da hə, qırmızı çəkilmirdi. Axır gətirdi o yumurtanı, bizim bağda da Bərküşatın bir qolu bağın ortasından keçib gedirdi. Anam da orada qızıl güllər əkmişdi. Gətirdi qızıl gülün dibinə qoydu ki, sabah onu həsrətdən gəlib götürəcək ki, bu qızın bəxti açılmalıdır. Mənim də qardaşım biraz şuluq uşağıdır. O bilmişdi ki, bəs o qız ora yumurta qoyub, bir də qələm qoyub. Gedib ora qara qələmi çəkib gəlib oturmuşdu. Gecə idi, birdən qayıtdı ki, bəs mən sabah görüm o qız neyəcək, qara qələm. Gecə saat 12-di, 1-di. Allah, anam bir şübhən elədi, Allah mənə öldü. Gecə ilə biz götürmüşük fənəri, gedib onu tapmışıq, onu silmişik. Ki, amandı bəs belə. Da bu qız götürdük ora, mən götürdüm, bir qırmızı xət çəkdim. O qızın sevinci, da nə bilim. Bilmədim, heç o həmin ilgi getdi. Qızın taliyyə necə oldu? Yaxşı oldu. Valla, o ya, yox, həmən vaxtda qaçqınlıq düşdü. Heç o qızdan xəbərim də olmadı. Hə, məcburi köçkünlük düşdü. Qızdan xəbərim, amma hər halda yaxşı olardı. Ömürü qara yaxşı olardı. Dəstərdən bir şey deyim. Hər kəsin Novruz bayramında demək olar ki, adət-ənənə eynidir hər yerdə. Maraqlı əhvalatlar olur amma. Yeganə olaraq, bizim zonada, Qazaxıstafa zonası kreativ rayon olduğu kimi, adət-ənənəsi də biraz kreativdir. Yəni, heç bir rayonda bu adət yoxdur, heç bir yerdə yoxdur. Yeganə olaraq Qazağın Yuxarı Salahlı kəndində qeyri-adi bir Novruz şənliyi var. Bu Novruz şənliyində kişilər hər biri qadın paltarı geyinir. Biz tərəfdə də var o. Qızlar, yo, kişilər qadın paltarı, normal, bildiyimiz qadın paltarı, saç qoyulur, makyaj olunur. Qadınlar da kişi obrazında olurlar. Onu çəkirlər, onlar oynayırlar qapı-qapı.
Yox, qadın olmur, ümumiyyətcə qadın olmur, ancaq kişilər olur orada. Qodu-qodu. Yox, ancaq kişilər olur və onlar bir qədim bir adətdir. Və elə yerlər də var ki, orada qadınlar kişi paltarı geyinir. Yox, yox, ancaq kişilər qadın paltarı geyinir, at belində gəzirlər, bunlar kim nə deyir onu eləməlidirlər. Xaricdən belə gəlib bu yuxarı salahlı kəndini izləyirlər. O nə ilə bağlı, onu nəyə görə eləyirlər? Valla, bu nəsə qədim adətlə bir... Mənası nə imiş onun görəsən? Onun valla mənasını mən də bilmirəm düzü. Amma bildiyim qədərdə çox qədər. Kim hansı qızı istəyirsə o qapıya gidə bilmirdi. Həmin o qız paltarlarını giyinir, həmin o qapılara gedirdi. O adət də o zamandan bu zamana düz deyir. Tozda bu adət. Tozda da yoxdur, ancaq Qazaxdadır. Amma nəzərdə çatdırım ki, Ağdamda da bu paltar giyinib torba atmaq var. Yox, yox, torba atmırlar. Onlar sadəcə olaraq qız paltar giyinirlər, saç qoyurlar, makyaj eləyirlər, qadın paltarı, qadın ayaqqabıları. Aşın balalanda necədir qızı görmək üçün görsən? Heç bir qızı da görmürlər, kəndin başından başlayırlar. Oynuyor, oynuyor, oxuyor, onların qarşılarını kəsirlər. Yəni, mən onu demək istəyirəm ki, oradan qalıb da o adət. Və onların dediyi işləri görmədilər, oxumadılar, oynamadılar, dombalaq açmadılar. Nə istəyirsiniz onu eləməlidir. Bayaq diqqət elədiniz, amili təcil evləndirməliyik. Uşağa diqqət elədi. Salfetka ilə onun ağzındakı konfeti təmizlədi. Təcili toy var. Yuxarıda iki dəfə evlənmiş rejissor var, o dedi valla. Yoxsa mənim yadıma düşməzdi o. Yəni, onu deyim, iki dəfə ailə qurmuş, təcrübəsi daha geniş olan. Bizim bölgənin bir dənə də gözəl adətlərindən bir şey var ki, yəni bizim Ağdamda çox gözəl bir imarətimiz vardı. O imarətimizə Bahar qızımızın gəlişi. Bahar qızımızın gəlişi ilə xoruz döyüşdürmə, hətta yadımda da o vaxt daha çox oradan gələn ən çox Ağdamın 50 nömrəli texniki peşə məktəbinin bütün təllifdiri. Gət təsərfatı texnikumu. Bəli, daha çox onlar olurdu və bizi də məktəblərdən yığırdılar. Hər birimiz ora gedirdik və çox gözəl konsert olurdu. İmarətdə eyni zamanda Xurşud Banın, Atabanın, İbrahim Xəlil xanın məqbərəsini ziyarət edirdik. Xarı Bülbül festivalı keçirdirdilər. Və orada Qarabağ atları birinci gəlirdi. Bəli, bəli. Və üstündə də Bahar qızı gəlirdi. Qəşək. Çox gözəl bir... Çox, həddindən artıq. Çox qeyradi. Bir də bütün dünyadan ora adamlar gəlirdi. O vaxt Türkiyə getməyənlər, Türk adamları gəlirdi, müğənniləri. Qırğızdan gəlirdi, İzraildən, Hindistandan, hər yerdən gəlirdilər. Yaxın şərq ölkələrinin demək olar ki, əksəriyyəti həm bizim Ağdam rayonunda olurdu. Amir müəllim, bir də nəzərinizə çatdıraq ki, burada qeyd olunmadı. Duzlu kökədən yeyənlər çoxdur burada, amma nəyəsə ağızlarını almadılar. Mən də o duzlu kökəni yeyib səhərə qədər yanmışam. Səhərdə döyürmüşəm. Xeyr, adət ənənəmizdə var ki, subay qızlar duzlu kökə yeyir və o axşam onun yuxusuna girən oğlan onun su verir. Amma nəzərinizə çatdırım ki, mən o duzlu kökəni yemişdim və hal-hazırdakı bizim uşaqların atasına nənəz... Deyəcəkdir, Fatıma xanım pişirib gətirib yəqin. Amir müəllim, və həmin duzlu kökəni yedikdən sonra gecə yuxuda ömür gün yoldaşımı görmüşdüm və səhər duranda hamma dedi ki, dəlisən, qoy o bizim yuxumuza girsin, sən uşaqsan. Belə, bir də bizdə heç yadıma çıxmaz, nişanlı qızlar su camın içində belə sapa üzüyü taxardılar, belə-belə yırğalanardı. Və ailə qurmaq üçün o yaş həddi vardı. Siz inanın ki, o yaş həddində də ailə qurduq. O bir inacdır, amma o inaclar artıq biz inanırıq. Və bir də Noruz bayramının bir özəlliyi də Qarabağda buydu ki, nişanlı qızlara bugünkü kimi xonçalar gəlirdi, amma bir fərqli gəlirdi. Və o fərqliliyin də ən özəlliyi oydu ki, indiki kimi şəkər burası, paxlavası belə rəngarəng olmurdu. Sıradan orada. Qarabağda şəkər bura çox ailələrdə pişməzdi, qədim dövrlərdə. Yəni, bizim artıq mənim müəyyən yaşadığım var. Bizdə burmalar var idi, sonra... Amma elə şəkər buranın içliyi ilə hazırlanırdı. Qorxa daha çox idi. Və sonradan zaman-zaman artıq şəkər buraya, paxlavaya keçdik. Amma qoğalı biz gəldik. Bakıda gördük ki, xonçaya qoğal-qoğalı. Biz də Qarabağda fətir qoylar, qoğalı yalnız, heç yüzürlərdə bir istifadə olur. Şirin çörəkdən istifadə edirdik, fətirliyimiz budur. Mən çox üzr istəyirəm, verəcəm söz. Bu arada reklamlara çıxaq qaydacaq. Bu dekora görə də Südabə Xına, belə gedir mən adını deyim, Südabə Xına dekorudur. Nömrələri də təqdim olunur. Təşəkkür edirik, minnətdarıq ki, bizə belə dəstək oldular. Qısa arada sonra...
yadda saxlayın, əhvalatları yadda saxlayın. Əsas da Mirzə müəllimin bayaq deyəcəyi məqamlar var idi. Onlara da qısa aradan sonra qaldığımız yerdən davam edirik. Verilişimizin sponsoru həkim endokrinoloq Dr. Cəlilə Oktayzadədir. Şəkərli diabetdən əziyyət çəkənlərin nəzərinə, şəkərli diabet tip 1 və tip 2, qalxana bənzər vəzin bütün xəstəlikləri, artıq çəkinin əməliyyatsız müalicəsi. Yəni, sizlər heç bir əməliyyat olunmadan rahat formada arıqlayacaqsınız. Bunun üçün sadəcə olaraq Cəlilə Oktayzadəyə müraciət edə bilərsiniz. Qeyd edək ki, analizlər vasitəsilə siz nədən kökəlirsinizsə, onu rahatlıqla biləcəksiniz. Bir sözlə, qadın və kişilərdə hormonal problemlərin diaqnostikası, müayinə və müalicəsini MediStyle klinikasında həyata keçirir. Əlaqə nömrəsi 050-244-43-44. Verilişimizin digər sponsoru Memetol Barrier Spreylərdir. Memetol Barrier Spreyi babasil xəstəliklərinin müalicəsində istifadə olunan yeni və effektiv müalicə üsulu spreyidir. Memetol digər vasitələr kimi müvəqqəti təsir göstərmir, babasil və anal çat xəstəliklərini bir dəfəlik müalicə edir. Memetol spreyi babasil zamanı yaranan düyünləri, ağrını, qaşınmanı və qanaxmanı aradan qaldıraraq babasili tamamilə müalicə edir. Əgər siz də babasil və anal çat xəstəliklərindən əziyyət çəkirsinizsə, rahatlıq və güvənlə Memetol Barrier spreyindən istifadə edə bilərsiniz. Memetol spreyini istifadə etməzdən öncə flakonu mütləq çalxalamaq və pəhriz qaydalarına ciddi riayət etmək lazımdır. Memetol, babasildən azad ol. Bəli, davam edirik əziz tamaşaçılarımız. Vaxt demişdim ki, mütləq səsləndirəcəm bir neçəsini. Salam, Allah sizə can sağlığı versin. Səni çox sevirik, minnətdaram, təşəkkür edirəm, sevgim yazdı. Bayramınız mübarək, xalqımız xoş gün görsün, çətin günlərdən xilas olsun. Amin. Bayramınız mübarək, Amil bəy, vətənin keşiyində dayanan hərbiçilərimizi təbrik edirəm. Başda oğlum Natiq olmaqla təbrik edirik bizdə. Sağ salamat gəlsin, amin. Allaha əmanət olsunlar, cəmi əskərlərimiz ucardan yazdılar. Sizi və ekspertlərinizi və qonağınızı salamlayıram, bayramınız mübarək olsun deyirlər. Adə, mən hər gün yazdım, səsləndirmirsən. Yaxşı səsləndirdim. Taparam gerisini. Sizi ürəkdən təbrik edirəm, deyir bütün qonaqlarımızı. Asiya yazır, bayramınız mübarək, xeyirli, uğurlu gəlsin, yeni gün düşərli olsun cümləmizə. Amin. Təbriklər Amil bəy, gələn Novruz bayramını iki oğlum var. Onlarla keçirtmək istəyirəm, indi əskərlikdədir, deyir, salamlayırıq. Mən demişdim, Təbrizdən yazanlar var. Yenə də Hamidi yazıb, təbrik edir hər birinizi. Siz kimi oğullarımızın bayramı mübarək, cümləmizin bayramı mübarək, əziz xalqımız, bahar bayramınız mübarək davamını oxuyarıq. Salam Amil bəy, Allah yardımçınız olsun və s. və ilaxır. Gəlin, növbəti ifa gəlir, yenə də elə oturduğumuz yerdən oxuyaq. Çox gözəl çıxır bax bu mənzərə, zəhmət olmasa elə bizim operatorlarımız da dinamik işləsinlər. Əməkdaşlarımızın da təbii ki bayramını təbrik edirik. Bütün Space komandasını başda rəhbərliyimiz olmaqla Novruz bayramları düşərli olsun, bahar bayramları uğurlu olsun. Bizim də lalə var müxbirimiz. İndi bilmirəm göstərmək olur yoxsa yox, göstərin oradan, gizlənməsin. Niyə gizlənir ki? Yaxşı, gizləndi. Lalə bir görün, niyə ki? Lalə bizim müxbirimizdir. Yuxarıda daha sonra Atəş var, Rauf var. Rauf hara getdi? Yadigardır, Raufdır, Atəşdir, Səbuhidir bizim mühafizə xidmətinin əməkdaşı. Və təbrik edirik hər birini. Şəkillər də təqdim olunacaq, bax, gedişatda. Ay, amin. Necə olur operatorlar qıraqda qalırlar? Deyəcəkdim də. Ola bilməz ki, bu bayramda ola da tamaşaçı bilsin ki, mən yekunlaşdırmadım. Onlara bax, bax, bu gözəl anı təqdim eləyən gəlin göstərək, Farizdir. Bir-birini çəksinlər, bəli. Farizi göstərək, Farizdir operatorumuz. Bax, göstərək, bəli, həmin operatorlar. Alqışlayaq operatorlarımızı. Başda Rauf, nə idi bu oğlan adı? Kənan, təbrik edirəm, Faris, təbrik edirəm. Və burada isə, bu qardaşın adını unutmuşam, təzə gəlib.
Nadir, Nadiri də təbrik edirəm. Səs rejissorlarımız Fərid Gil, Fuad olmaq şərtiyinə, Rahib olmaq. Bax, Rafı da göstərin, zəhmət olmasa. Rafı da göstərin, çox əziyyətimizi çəkin. Raf bizim montajörümüzdür. Sujetlərin hazırlanmasında nə oldu? Hamınız üzü o tərəfə çöndüz qibləyə. Təbrik edirik, Raf. Minnətdarım, hər birinizin bayramı mübarək olsun, hər birinizin, bütün komandamızı, arxiv şöbəsindən Çimnaz xanımgil və onların komandası, deməli, Fərqanə, Aynur, sonra digər Aynur var proqram departamentindən, proqram departamentin rəhbəri Azər müəllim, İlkin müəllim, efirə nəzarət və s. efir rejissorlarımız, indi bilmirəm kimin gününə düşdü, Elçin, Fəxrəddin, Ramin. Hər birinin bayramı mübarək olsun. Başqa kimləri çəkdim? Şoförlərimiz, sürücülərimiz, başda Arzu dayı olmaqla hər kəsi təbrik edirəm. Nə deyirsiniz, Aybala? Deydim baş operatoru, yaltaqlığa bax. Deymişəm, narahat olma. Işıqçılar, işıqçılar. Işıqçılar. Tamam, ifamız gəlsin, yadıma düşəndə mütləq yenidən təbriklərimiz olacaqdır. Say.
Ateş, təşəkkür. Əyləşin dostlar, əyləşin. Çox gözəl. Qəşəy mahnı da bu da. Ha, çox gözəl. Oradan qəşəy mahnı da. Bizim təzə mahnılarla gələcək. Təzə mahnılar. Hələ vaxtımız var. Təsəvvür edin, hələ bir neçə dəqiqə də uzatdıq. Çünki uşaqları gördüm Ətanət xanım. Allahın dostun, hələ reklam arası bizim burada söhbətlərimiz olur. Çox bu qədər də həssas olduğunuzu bilməzdim. Burada nə idi, Zamirə idi? Bəli, Zamirə. Zamirənin də məhkəməsi var, ona vəkil ayırmışam. Zamirə, səni göstərmirəm, bilirəm nə vəziyyətdəsən. İnşallah ki, 28-i balanı qucağına alıb bu studiyaya gələcəksən. Mən buna inanıram. Hansı məhkəmədə? Vəkil kim vermişəm ona? Vəkil İqbal müəllimdir. İqbal müəllimdir, vermişəm. Salamlayıram. Apellyasiya məhkəməsidir. Allahdan sizdə qalır. Bəli, bizdədir. Bəli, bəli. 2 yaşında uşaq da alır. Mən nə kimi göndərmişəm? Sən təmənnasız xanım gələr. Məni gözləyir. Bəli, bəli. Harada gözləyirsiniz? Evimizdə, sevgilimizdə. Efirimizdə. Evimizdə. Evimizdə. Evimizdə gözləyirik. Allah qoysa. Allah qoysa. İnşallah ki, məhkəmə olacaq. Apellyasiya məhkəməsidir burada. Sən balana qovuş, vəkilə yenə də tapşırığımızı verəcəyik inşallah. Çox yaxşı da vəkil demişəm. Mən maraqlandım yeni qoşulub aramıza. İnşallah ki, 2 yaşlı balasından ayrı qalıb. 2 yaş, 2 yaşlı balasından və sən də balana bax bu cür qovuşarsan. İnşallah onu da bayram eləyərik burada. İnşallah. Bax söz vermişəm də o ayrı məsələ. İnşallah deyirəm çünki görürəm oradan, doğrudan da təsirlənirəm. Onu mən gətirdim ki, bugün ürəyi açılsın. Çünki yaxşı eləmsiniz, yaxşı eləmsiniz. O bizim qəhrəmanlarımızdan biridir. O uşaqdır. Yox, balasını əlindən alıblar. O barədə bayramdır, bayramdır, bayramdır. Əsas odur ki, ayın 28-i məhkəmə var. Hakim bilinirmi kimdir? Denən görüm. Hakimi bilinir. Elşən müəllim, Kazımzadə? Bəli. Qasımov. Qasımov, o da Qasımovdur. Qasımov, Qasımov. İnşallah Elşən Kazımov ədalətli qərar çıxardacaq. İnşallah. Düzgün qərar çıxardacaq və sən balana elə bu bayram günü əhd elə. Bax, burada əhdini eləcənən ki, ilahi, balama qovuşum Allahın köməkliyi ilə. Necədir, dadlıdır? Çox dadlıdır. Davam eləyək, yenidən ifalarımız olacaq. Mən özüm yemirəm, elə deyirəm, dadlıdır, dadlıdır. Yarsın verim də sənə. Yox, nuş, yox, nuş eləyin, sonra danışa bilmirəm. Mirzə müəllim, al yarsın verim. Mirzə müəllim, görün, sizə sevgi meyvəsi göndərdi. Mən sənə haqqında demək istəyirəm. Yəni, Novruz bayramının ən gözəl atributlarından biri də ilk öncə səmənidir də. Səməni yaşıllıq, yəni ruzu bərəkət simvalıdır. Yəni, biz hər kəs gərək öz evində səməni cücərtsin. Çünki evdə səməni cücərərsə, həmin il ev ruzulu bərəkətdə olar. Həm də bu sözləri deyirik. Mən şəxsən həmişə hər il bunu edirəm. Səməni saxla məni, hər il cücərdərəm səni. Bilmirəm, indi kim necə? Düzdür, ildən keçdiyəcən, əvvəllər biz onu evdə cücərtsək də, indi bütün supermarketlərdə, yəni bazarlarda da bu satılır. Yəni, onu bacarmayan xanımlar var da. Belə. Allah canınızı sağlayın. Arzum budur ki, bu ilimiz... Bir də sevirəm mən səməni halvası. Bəli, bəli, bəli. Səməni halvası. Mənim nənələrim onu bir bişirirlər. Aha. Onu bir dənə bişirirlər ki, özə çətindir ya onu. Onu hər adam bişirə bilmir. Səməni halvası. Bəli, onu çox açıq. Özü o həmişə səməni halvası çox vaxtdır. Görürsən ki, Novruz bayramı həmişə bir həftə gedir axı, bir 10 gün, 12 gün bu bayram davam edir. Bir də görürsən ki, bu Novruz bayramının ortasında səməni gəldi, səməni halvası. Ay maşallah, Allah canını sağ eləsin. Necə? Necə? Tanışdırmağa ancaq... Səməni halvasının qarışdırılması ancaq cavanlara həvalə olunardı və yaşlılar onların ətrafında da, yanında dayanıb onlara göstəriş verərdilər ki, necə qarışdırsınlar. Bəli, niyyət də tutulurdu onu qarışdıranda. Nənəmgilin həyətində həmişə 44 nömrəli qapı açılırdı. Bütün qohum əqraba hər kəs ora yığışırdı. Nənəmgil, Allah rəhmət eləsin, onlar pişirirdi. Aha, aydındır. Gələn mesajlara da yenə də deyirəm, baxacaq mütləq qaydada. Vahid müəllim, biraz əvvəl nəsə əlavəniz var idi? Əlavəm oldu ki, mən də uşaqlıqda çox şeylər görmüşəm, yəni Novruzla bağlı, çox maraqlıdır. İstər payızda olsun, istər yazda olsun, şubluqda at çapırdılar. Papaqaldı o şeyləyirdilər, yəni... Bunun özünün gözəl, belə, yenə də deyirəm, uşaq idim mən onlar şeyləri görəndə, amma bu saatdə hafizəmdə qalıb, ək olunubdur mənim. Çox gözəl adətlər. O vaxt qədim zamanlarda, yox, elə bu axır dövrə qədər. Bu
Şəkəpirə paxlava ki pişirirdilər, qoğa pişirirdilər, sütü çörəyi pişirirdilər. Bunları hamısı yığışırdı, daha iki nəfər pişirmirdi bunu. Biz üçün qonşularda 5 nəfər, 10 nəfər qadın gedərdi bir qonşunun evinə, kilis donla, kilis paxlava, kilis qoğa pişirirdilər. Və sonra sabahsı günü qutarılan sonra ki, ta bayrama qədər başqa bir evə gedirdilər, ona kömək edirdilər. Bu da birlik yaranır da, qadınlarız birlik. Hərdən elə olur ki, bu evlənmək məsələsi vardı, orada ondan istifadə ediblər. Məsəl üçün, gedirlər xeyransıyan evlə, türkün sözü. Bu türkün həmişə sözü gəlib çıxır, qəribə gəlsin. Gedirlər onun evinə, orada indi qəşən qızlar gəlirdilər, gəlinlər gəlirdilər, subay qızlar olurdu, da oğlanlar olmurdu, subay qızlar olurdu. Məsələn, kimi ki oğlu evlənməyib, məsələn, deyirdi ki, bu əndamı yanmış deyirlər vaxtlılar. Qədmi sözdür, əndamı yanmış. Bu əndamı yanmış kimin qızıdır? Deyir ki, filan kesin qızıdır. Amil müəllim, deməli mən... Al oğlu üçün də. Amil müəllim, mən köçmüşəm. Qız bəyənmələri olurdu. Amil müəllim, deməli mən məcburi köçkün olaraq biz Ağdamdan gəlmişik, bilirsiniz. Biz bir müddətdən sonra Əmircan kəndində, Suraxan rayon Əmircan kəndində köçdü yora. Bir gün gördüm bu Noruz bayramı ərəfəsində qapımız döyülür. Açdım gördüm bizim orada uzaq bir qohumumuz da yaşayır. Gördüm qonşudur deyir ki bəs bizim adət ənəniyə görə bizdə paxlava şəkər bura bir evdə pişir. Həmin evdə Solmaz xalanın evidir. Bütün qonşuların bir günü var. Hamı gedir, kömək eləyir. Bu günləri tutaq ki, Fatimə xanımın, digər günü onun, bir gündə sənin də. Amma sən özün də gəlib kömək eləməlisən. Dedim ki, valla, mən işləyirəm, vaxtım yoxdur. Dedi, xanım, burada bəhanə yoxdur. Və mən getdim və bir adət halına alınıbdı. Əmircanda bu adət ənənə hələ də yaşayır. Qonşular yığışır bir evə. 10 gün, hər gün bir adamın şəkər burası, paxlavası bişir və hərə özünü, məcməsini götürüb gedir. Belə adətlər olduğuna görə artıq o evdə olan gəlinlər də, uşaqlar da gələcəkdə yəqin ki, bu adətlərlə yaşadacaqlar. Amma mənim, deməli, bu qapı qulaq asmaları bir inac olaraq artıq bizim bugünə qədər gəlib və mən bunlara çox inanıram. Mən orta məktəbi qutarmışdım, getdim qonşunun, orta məktəbi qutaracağım bilirdi, getdim qonşunun qapısını dinləməyə. Qonşu dedi ki, gidəcəkdi. Qəbul olacaqdı, amma oxumayacaqdı. Deməli, bu qonşu digər qonşuya deyir, bunlara deməli, xonça gətirdi. Və elə də oldu, qəbul oldum, amma ailə qurası oldum. Ona görə də yarımçıq qaldı. Bax, bu inaclara inanırıq və qulaq astığıma görə də gəldim bir yaxşıca da anamdan oxleyinlə, kürəyimə bir yaxşı buldu ki, sənin qapı qulaq asan vaxtın qaldı arxada. Ona görə oxleyi sevirsiniz də, bayaqdan əlvizdən düşmür. Hə, necə? Deyirəm, ona görə oxuyayı sevirək, əlində yerə qoymur. Buyurun. Və Şövkət var burada. İndi uşaqlardan kimlər şeirlər bilir, əhvalatı var, danışacaq. Amma bilirəm ki, Şövkətin Şövkətdir də, deyilmi? Bir şeiri var, deyəsən. Buyur, Şövkət. Sən əbədi bir ocaqsan, Azərbaycan. Yaşadıqca yanacaqsan, Azərbaycan. Beşiyim bir ana qoynu. Doğma isti bir ocaqsan, Azərbaycan. Ruhum mənim, laylam mənim, Azərbaycan. Bu dünyada dünyam mənim, Azərbaycan. O dağ mənim, bu dağ mənim vətənimdir. Tüstülənən ocaq mənim vətənimdir. Sərhəd sərhəd bölübdülər. Bölünməyən torpaq mənim vətənimdir. Sən mənimsən, mən də sənin. Övladıyıq bir vətənin, Azərbaycan. Zaman, səs ver bu günlərin harayına. Xan Arazın, ana kürün harayına. Sən çatmasan, kim çatacaq qaçqınların, köçkünlərin harayına? Sən arxasan, sən dayaqsan, Azərbaycan. Qalx dedikdə qalxacaqsan, Azərbaycan. Gəmilərin göy xəzərdə üzər keçər, şahinlərin səmaları süzər keçər, körpülərin, binaların, paytaxtımı yollar boy bəzər keçər. Keçmək olmaz amma səndən, Azərbaycan. İşıq alır dünya səndən, Azərbaycan. Bir nəğməsən, oxuyuram bu torpaqda. Can dedikcə can duyuram bu torpaqda. Ey ilhamlı səhərlərim, sən ki varsan, mən də varam bu torpaqda. Yerlənəcək bayrağımız Azərbaycan, müqəddəsdir torpağımız Azərbaycan. Gözəl, gözəl, qəşək. Buyurun, Könül xanım, şeir deyirsiniz, deyəcəksiniz yoxsa? Yox, mən bilirsiniz nə istəyirəm. Bizim uşaqlarla birlikdə bir mahnımız var.
Aa, onda gəlsin. Mikrofonu verək uşaqlara bu sağ tərəfdən xanımlar. Lap saxlayın elə ümumi. Aha. Musiqini saxlayın bir bu burdakı mahnıya qulaq asaq. Noruz gəlir, yaz gəlir. Bir əlində saz gəlir. Bir əlində xomçası. Açır gülün qomçası. İlhamə xanım. Bülbülə yalnız gəlir. Noruz gəlir, yaz gəlir. Bülbülə azaz gəlir. Noruz gəlir, yaz gəlir. Köka. Sen de gel sana, gelip salam ver sana. Güzel, güzel, geçey. Təşəkkürlər, minnətdaram. Əziz tamaşaçılarımız, qısa aramız var. Qısa aradan sonra qaldığımız yerdən davam eləyəcəyik. Bayram günlərində onlar da unudulmadı. Gəl Danış komandası Bilgəhdə yerləşən Qocalar evini ziyarət etdi. Elə onlarla görüşə xeyirsevər İlham Məmmədov və Gəl Danış komandasının üzvü Etibar Qasımov da gəlmişdi. Bununla başqa tanınmış müğənnilər də bayram günü yaşlıları ziyarət etdi. Tədbirin məqsədi odur ki, bugün iki gün biz ağsaqqallarımızı, ağbetsiyyəlilərimizin üzlərini güldürmək istədik. Onlara bu gözəl gün yaşatmaq istədik və nail olduq. Bir yaxdan hamıya fikir verirəm, diqqət yetirirəm. Hər kəsin üzü gülür, hamısı oynayır, şən keçirdirlər. Bizim üçün də ən böyük, bir, xoş bir şey oldu bu, belə deyə bilərəm. Biz siz bilirsiniz ki, İslamda da buyurulub ki, hər zaman halların yanında olmaq lazımdır. Bayramınız mübarək olsun. Davam edirik. Buyurun, buyurun. Bir dənə mən onu arzu edirəm ki, bu bayramda gəlinlər ana olsun, qızlar da gəlin olsunlar. Amin, amin, amin. Bayramlarınız mübarək olsun. Nar ağacı mahnısı gələcək. Nar ağacı, nar çiçəyi. Uzun versiyasına qulaq asacaq yəqin ki. Bəli, təbii ki. Qalxaq, gəlsin. Ya Allah. Bilmədim efirdə necə soruşum. Mənliyəm var. Məcburən, yavaş, yavaş. Ay, ay, ay. Ay, Allah. Ay, Allah. Nə yaraşır bir-birinizə? Yaraşırsınız bir-birinizə, onda Diyanın yanında ifa eləsin. Gəlin. Getdik. Çiçeği ne güzeldir ya göç.
çiçeği, hele varır tar çiçeği. Oturmayın. Gəlin elə bir ifaya da qulaq asaq. Mən veriliş başlayanda dedim ki, sevirəm o solma gülüm ifasını. Doğrudan da bilmirəm, qana işləyib sanki. Vahid müəllim, sizi narahat eləmirik orada. Gözəl, onda o ifa da gəlsin. Oyuna sonra söhbət edəcəm. Bilirəm tədbirləriniz də var, Mətanət xanım. Gəlin, o ifa da gəlsin, zəhmət olmasa elə isti-isti. Bir də aşıq olma gülüm. Bəli. Yarpağını yolma gülüm. Çox gözəl mahnıdır. Şanların mənə batsın. Yetər ki sən solma gülüm. Hamı oynayacaq, hamı. Gəlsin ifa. Hər birinizə, bu balalara solmayan ömür arzu eləyirəm. Bizim balalarımız bizim solmayan çiçəklərimizdir. Yaşasın Azərbaycan xalqı. Hamınıza solmayan ömür arzu eləyirəm. Gözəl ömür arzu eləyirəm. Bəli, ifamız gələcək inşallah dediyimiz kimi bu ildə Şuşa ilidir. Şuşada da konsertlər olur. Elə bax, Şuşalı oğlanlardan biridir bizim əməkdaşımız. Allahın köməkliyi ilə deyirəm, elə günlər olacaq ki, mənə zəng gələcək Qubadlıdan. Deyəcək, elə su problemimiz var, gəlçək. Zəng gələcək ki, işıq problemimiz var. Həmişə bunun arzusundaydım, açıq deyim. Təbii ki, bu zarafatlarına... Sənə halal olsun, sənə, sənə. Təşəkkür. Halal olsun sənə. Can, var ol. Yalan düşdü, yağ verirsən. Sən gör, al cəmiyyətə nə qədər xeyir verirsən. Allah səni görəcə sevir, gör nə qədər sən xeyirxalq işlər görürsən. Halal olsun sənə. Mikrofon verin də oradan. Qısa, qısa. Buyurun, siz deyin, mikrofon var orada. Buyurun. Mən səni həmişə izləyirəm. Bu yazdan bir şey arzulayıram. Bu yaz Allah Teala sənin bəxtivi gətirsin. Amin. Amin. Amin deməyən dinlər qursun. O gün olsun ki, amin. Sənin toyunda oynayaq inşallah. Amin. Söz verin, tutun inşallah. Hamı söz verib. Gəlsin ifa.
eşk olsun, eşk olsun. Dayanın elə. Hamı əyləşsin, hamı əyləşsin. Çalışın, əyləşin. Hər kəsin bayramı mübarək olsun. Çox maraqlı bir efirimiz getdi. Bizim hələ danışacağımız gələcəkdə çox məqamlar var ki, bugün biz amma xüsusi buraxılış elədik. Təbii ki, yenə də 28-dən etibarən görüşünüzə gələcəyik. Qeydiyyatlarımız gedir, sizlər yaza bilərsiniz. Yenə də bayramdan sonra müəmmalı hadisələri belə deyək, danışacaq, araşdıracaq. Bu bir mənalıdır, elə daimi ekspertlərimizlə bir yerdə Vahid müəllim, Mirzə müəllim, Agil müəllim və xanımlar. Təbii ki, burada hər kəs, sözün düzünü deyən, kəsəri olan hər kəs bizim verilişdə iştirak edir və onlara istəyirəm bir alqışlar olsun. Vəkillərimiz var. Hər verilişdə belə bir şey yoxdur. 21 vəkilimiz var. 21 vəkilimiz var. Biz bir vəkili orada 30-durub, bir ay müddətinə danışdırıb nəsə güdmürük. Biz kollegiyayından əməkdaşlıq edirik ki, tək bax bu cür insanların yanında olsunlar. Bax, məqsədim də odur. Yenə də deyirəm, məni tanıyanlar, bilənlər bilir ki, hansı formada təqdimatlarımız olur. Mətanət xanım, təşəkkür edirəm gəldiyiniz üçün. Minnətdaram. İnşallah ki, yenə də bayramlarda qonağımız olun. Yenə də bir-birimizin qonağı olaq, necə deyərlər. Siz inanırsınız, bax, ürəkdən gəlib o sözlərim. Mən bu bir ildə bir əzizdə çox problemlərim oldu, ürəyim çox sıxıldı, atamı itirdim. İnan ki, mən burada elə bir huzur tapdım, ürəyim açıldı, bax, inan çox səmimi deyirəm. Bəlkə də mən bu son illərdə belə sevinmirdim. O qədər sevindim ki, burada mən. Nə yaxşı sizin kimi gözəl insanlar var, qurban olaram sizə. Var olasınız, Allah sizə can sağlığı versin. Təşəkkür edirəm. Minnətdaram. Bayramınız mübarək olsun. Bayramınız mübarək. Bayramınız mübarək uşaqlar. Bayramınız mübarək olsun. Bayramınız mübarək olsun, əziz tamaşaçılarımız. Nə yaxşı ki, varsınız, salamat qalın.